Güney TV səhərlə başlayan əziz tamaşaçılarımız, sabahımız xeyirli olsun. Bugünə də sizinlə birlikdə salam deyirik. Saatlarımız təxminən 7:45-i göstərir hal-hazırda. İdman edərək, süfrə arxasında səhər yeməyini yiyərək, qəhvəsini şirin-şirin içən əziz tamaşaçılarımız, lap elə məktəbə övladlarını hazırlayan analar. Biz sizin üçün bugün də maraqlı bir proqram hazırlamışıq. Ola bilər ki, aranızda işə tələsənlər də var, elə sizin də diqqətiniz bizdə olsun. ATV səhər bütün tamaşaçılarını nəzərə alır. May ayının 22-si həftənin 3-cü günü sabahınız xeyir olsun deyirik və yaxın 2 saat ərzində sizinlə biz olacaq mən, Sənan Şəfizadə və həmkarım Pərvin Əskərli. Və bugün ATV səhərdə bizdən nələri görüb, nələri işləyəcəyiz, gəlin onların anonslarla tanış olaq. Diqqət, Bakı Şəhər Dövlət Yol Polis İdarəsi avtomobillərin texniki baxışı ilə bağlı sürücülərə müraciət edib. Son günlər balıqdan zəhərlənmə halları niyə artıb? Mütəxəssislər balıq və balıq məhsulları alarkən diqqət tələb edən məqamları açıqlayıb. Sürücülər sürət həddini aşa bilməyəcək. Ölkəmizdə sərnişin daşıma xidməti göstərən avtobuslarda sürət limiti tətbiq oluna bilər. Prezident İlham Əliyev Rusiya Federasiyası Elmlər Akademiyasının prezidenti Aleksandr Sergeyevi qəbul edib. Qırılan elmi əlaqələrin yenidən bərpa edilməsinin zəruri olduğunu bildirən qonaq səfərin əsas məqsədinin bundan ibarət olduğunu diqqətə çatdırıb. Dövlət başçısı elm sahəsində əvvəllər mövcud olan əlaqələrin hazırki dövr və gələcəkdə əməkdaşlıq inkişaf etdirilməsi üçün yaxşı əsas yaratdığını və bu səfərin ölkələrimiz arasında elmi əməkdaşlığın inkişafı, eləcə də konkret addımların atılmasına öz töhfəsini verəcəyinə əminliyini ifadə edib. Prezident İlham Əliyev Sabunçu Dəmir Yolu Vağzalı kompleksinin açılışında iştirak edib. Yeni inşa edilən Bakı Sərnişin Sabunçu Dəmir Yolu xətti üzrə görülən işlərlə tanış olub, dövlət başçısı əvvəlcə qəsəbə sakinləri ilə görüşüb söhbət edib. Hoş gəlmişsiniz Sabunçu qəsəbəsinə. Bugün burada dəmir yol, möhtəşəm dəmir yol vağzalının açılışı hamısı sizin sayənizdədir. Sağ olun, mən də çox şadam ki, bugün gözəl vağzal kompleksi istifadə verilir. Çox gözəl binadır və bu bina bir də onu göstərir ki, binanın tikintisi ki, hər bir qəsəbənin problemləri diqqət mərkəzidir. Bax, yeni vaqonlar alınıb, dünyanın ən qabaqcıl şirkətlərinin birinin istehsalı olan və bundan sonra gediş-gəliş çox rahat olacaq. Sizdə işləriniz edir. Sağ olun. Hansı məsələlər var ki, həllini gözləyən, bugün hələ həll olunmamış? Bax, adi bir qəsəbədə belə bir deməli inşa olunmuş vağzal, əlbəttə ki, bu çox gözəldir. Qəsəbə sakiniyəm, yəni 70 ilə yaxın burada yaşayıram. Ancaq belə bir möhtəşəm nə baxsa belə bir şey inşa olunacağı haqqında heç ağlımıza da gəlməzdi. Çalışırıq ki, maksimum nə mümkünsə edək ki, İnsanlar daha da yaxşı yaşasınlar, maddi rifah artsın, dolanışıq daha yaxşı olsun. Ona görə bu istiqamətdə bundan sonra da addımlar atılacaq. Pensiyalar, əmək haqları, müavinətlər, bunların artırılması gündəlikdə duran məsələlərdən biridir. Sonra Prezident İlham Əliyev yaxınlıqdakı mağazaya gəlib, alıcılar və satıcılarla söhbət edib. Necəsiniz? Sağ olun, Allah razı olsun. Allah dövlətimizdən razı olsun. Amin Allah, Allah sizi qorusun, cənab prezident. Biz sizdən fəxr edirik, biz Qarabağ qaziləri sizdən fəxr edirik, sizə ürəyim qurban. Cəmi bu işçilərlə bərabər Allah sizi qorusun, siz çox gözəl insansınız, bizim dövlətimiz çox yaxşı dövlətdir. Çünki hər yerdə əmnamansızlıqdır, ham qayğımızı çəkir. Çox sağ olun, Allah razı olsun. Amin Allah, Allah sizə dəyməsin. Ticarət necə gedir? Çox güzel, sağ olun. Allah razı olsun. Yerli malların tərkibi nə qədərdir? Atılan mallar var. 90%. Daha sonra Prezident İlham Əliyev yenidən inşa edilən Bakı Sərnişin Sabunçu Dəmir Yolu ilə tanış olub. Layihənin tərkib hissəsi olan Sabunçu Dəmir Yolu vağzalı tamamilə yenidən qurulub. İnşasına ötən ilin iyununda başlanılan 3 mərtəbəli binanın ümumi sahəsi 4,1 min kvadrat metrdir. Layihəyə əsasən Bakı dairəvi dəmir yolu xətti üzrə görülən işlərin davamı olaraq Məmmədli kəndində uzunluğu 17 metr olan yeraltı avtomobil keçidi, həmçinin Kürdəxanı kəndində uzunluqları 22 metr olan yeraltı avtomobil və yerüstü piyada keçidləri tikilib. Stansiyadakı 3 dəmir yolu xətti tamamilə yenidən qurulub. Sonra Prezident İlham Əliyev Bakı Sərnişin Sabunçu dəmir yolu xətti üzrə görülən işlərlə tanış olmaq üçün qatarla Bakı dəmir yolu vağzalına yola düşüb. Qeyd edilib ki, bu marşrut üzrə dəmir yolu xəttinin uzunluğu bir istiqaməti üzrə 13,5 kilometrdir.
Bakı sərnişin Sabunçu dəmir yolu xətti üzərindəki Bakı Xanov, Köroğlu, Keşlə və Nərmanov dayanacaqları tamamilə yenidən qurulub. Dövlət başçısı Bakı Xanov dayanacağında yaratılan şəraitlə də tanış olub. Dayanacağın ümumi sayısı 7000 kvadrat metrdir. Burada 2 turniket binası və platforma tikilib. Bakı sərnişin Sabunçu dəmir yolu xətti üzərində yerləşən Köroğlu dayanacağının ümumi sahəsi isə 15000 kvadrat metrdir. Dayanacaqda 2 turniket binası inşa edilib, 17 turniket müasir işıqlandırma dirəkləri, oturacaqlar quraşdırılıb. Sonra Prezident İlham Əliyev Keşlə dayanacağında yaradılan şəraitlə tanış olub. Diqqətə çatdırılıb ki, Nərmanov stansiyasının binası da əsaslı təmir edilib. Platformalar və buradakı yerüstü piyada keçidi yenidən qurulub. Prezident İlham Əliyevin görülən işlərlə tanışlığı Bakı Dəmir Yolu Vağzalında başa çatıb. Birinci vitse-prezident Mehriban Əliyeva və Heydər Əliyev onun vitse-prezidenti Leyla Əliyeva Sabunçu rayonunun Kürdəxanın qəsəbəsində Hüseyin Bala Ağaverdiyevada 113 saylı tam orta məktəbdə olublar. Qəsəbədə 6000 nəfər əhalinin yaşadığı məktəbin 2 korpusdan ibarət olduğu haqda məlumat verilib. 2320 nəfər şagirdin təhsil aldığı məktəbdə müvafiq təmir bərpa işlərinin aparılmasına dair birinci vitse-prezident göstəriş verib. Sonra birinci vitse-prezident Mehriban Əliyeva və Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva Kürdəxanın qəsəbəsinin sakini Telman Əliyevin ailəsində qonaq olublar. Telman Əliyevin ailəsi ilə görüşdə Mehriban Əliyeva bildirdi ki, qəsəbənin sosial-iqtisadi inkişafı, iş yerlərinin yaradılması istiqamətdə işlər bundan sonra da davam etdiriləcək. Azərbaycan dünyanın ən sabit ölkələrindən biridir. Bu sabitlik isə ölkəmizin uğurlu inkişafına təkan verən başlıca amillərdəndir. Əminliklə qeyd edə bilərik ki, Azərbaycanda hökm sürən sabitlik və təhlükəsizlik daxili və xarici siyasətin əsas uğur amilidir. Müasir dünyada dövlətlərin təhlükəsizliyinin təmin olunması yalnız öz sərhədləri ilə məhdudlaşmır. Azərbaycan da daxili və xarici siyasətini bu prinsip əsasında qurur. Beynəlxalq aləmdə baş verənlərə nəzər salsaq görərik ki, ölkənin təhlükəsizliyi və sabitliyinə xarici amillər də təsir edir. Dövlətin ərazisində xoşagəlməz halların qarşısının alınması üçün Azərbaycan separatçılığa, ekstremizmə, terrora qarşı mübarizə aparan ölkələr siyasətindədir. Hərbiçilərinin sülhməramlı proqramlarda iştirak etməsi də bunu təsdiqləyir. Prezident İlham Əliyevin uğurlu siyasəti sayəsində ölkəmiz dünyada sabitlik diyarına, öz sözü və mövqeyi olan dünya dövlətinə çevrilib. Azərbaycan bərabər hüquqluluq, maraqların qarşılıqlı təmini və beynəlxalq hüququn prinsipləri əsasında beynəlxalq münasibətlərin inkişafında da maraqlıdır. Bu baxımdan ölkəmiz bir sıra dünya miqyaslı və regional layihələrin iştirakçısı və təşəbbüsçüsüdür. Azərbaycan belə məsələlərlə bağlı üzərinə götürdüyü öhdəliklərə əməl edir. Bütün bu uğurların təməlində isə Azərbaycan xalqının prezidentə olan inam və dəstəyi dayanır. Ölkəmizin yerləşdiyi regiondakı münaqişə ocaqlarını və gərgin vəziyyəti nəzərə alaraq əhalinin təhlükəsizliyinin təmin edilməsi isə prioritet məsələlərdən biridir. Azərbaycan sabitlik, iqtisadi inkişaf və eyni zamanda uğurlu xarici siyasətin davamı kimi təhlükəsiz bir ölkəyə çevrilməsi üçün böyük mühafizə orqanlarının iradəsi ortaqdadır. Onların peşəkarlığı, onların yüksək səviyyədə dövlətçiliyimizə bağlılığı həm xarici təhdidlərin qarşısını almaqda mühüm rol oynayır, eyni zamanda daxildə də 5-ci kolonun hərəkət keçməsinə imkan vermir. Bununla yanaşı Azərbaycan həm də tolerant və multikultural dəyərləri ilə seçilən və tanınan bir ölkədir. Müxtəlif dinlərin nümayəndələrinin adət və bayramlarına hörmətlə yanaşmaq bu dəyərlərin qorunmasının bariz nümunəsidir. Bizim ərazimizdə, millətimizin tarixində heç vaxt dini zəmində başqa bir xalqın nümayəndələrinə qarşı baskı yapılmamışdır, təzyiq göstərilməmişdir. Əksinə, qarşılıqlı nikahlar olmuşdur, o dinlərin inkişafı üçün şərait yaradılmışdır. Bugün də Azərbaycanda kiş məbədi durur, bugün də Azərbaycanda atəşpərəslərin müqəddəs yerlər qorunub saxlanılır. Dünyada və bölgədə gedən proseslərdən asılı olmayaraq Azərbaycan öz müstəqil və inkişaf yolu ilə daim irəli gedəcək. Bəxtiyar Məcidli. Bu ayın 20-sindən etibarən Azərbaycan ordusunda növbəti təlimlərə başlanılıb. Bu təlimlərdə ordumuzun 10000-ə dək şəxsi heyəti iştirak edir. Çətin relyef şəraitində keçirilən döyüş atışlı təlimlərdə tank, aviasiya, raket və artilleriya hissələri, eləcə də digər döyüş elementləri arasında uzlaşmanın təşkili, idarəetmə orqanlarının bacarıqlarının təkmilləşdirilməsi, o cümlədən şəxsi heyətin mənəvi psixoloji təminatı məsələləri üzrə tapşırıqlar yerinə yetirilir.
Mayın 20-sindən etibarən müxtəlif qoşun növlərinin iştirakı ilə növbəti geniş miqyaslı əməliyyat taktiki təlimləri başlanılıb. Gecə vaxtı həmçinin çətin iqlim şəraitində hücumun dəf edilməsi, əks zərbələrin indirilməsi və qoşunlarımızın hücuma keçməsi təlimin əsasını təşkil edir. Bölmələr və hərbi hissələrin döyüş hazırlığının artırılması məqsədi ilə həyata keçirilən təlimlərin ilkin mərhələsində xəritə üzərində tapşırıqlar icra olunub. Təlimlərin iştirakçıları qərargahdə işinə tapşırıq alınandan sonra planlama sənədlərini artıq bitiriblər. Avtomatik idarə etmə vasitələri ilə hərbi hissə və bölmələrə lazım olan məlumatı çatdırıblar. Artıq qərarların qəbul edilməsi ilə bağlı dinləmə mərhələsi gedir. Təlimlərə əsasən qoşunlar və idarəetmə məntəqələrinin əməliyyat təyinatlı rayonlarına yer dəyişməsi, eləcə də raket və artilleriya qoşunlarının ehtiyat atəş mövqelərinə çıxarılması icra olunub. Tank bölmələri təyin edilən məntəqələrə çıxarıldıqdan sonra növbəti mərhələyə hazırlıqla bağlı tapşırıqlar icra edilir. Heyət və təlim iştirakçıları gecə təlimin aparılması ilə və özlərinin peşəkarlığını gecə fəaliyyəti nəticəsində olacaq, sınaqdan keçiriləcək. Gecə təlimlərdə döyüş atışları nəzərdə tutulub. O döyüş atışları həm orada iştirak edən zirehli texnikanın, həm artilleriya, həm raket qurğularından, həm aviasiyanın gecə atışları planlaşdırılır ayrı-ayrı poligonlarda. Çox maraqlı bir təlimdir və bildiyiniz kimi hər təlimdən təlimə Azərbaycan Silahlı Qüvvələri, Azərbaycan ordusu öz döyüş qabiliyyətini artırır. Qeyd edək ki, geniş miqyaslı əməliyyat taktiki təlimləri mayın 24-nə dək davam edəcək. Təlimlərə ordunun 10 minə dək şəxsi heyəti, 150 tank və digər zirehli texnika, 200 ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, 35 təyyarə və helikopter cəlb olunub. İlham Mənazirqızı, Beyrək Babayev, Fidan Cəfərova. Futbol üzrə Avropa Liqasının finalına sayılı günlər qalıb. Final oyununa maraq olduqca böyükdür. Bunu bilet satışından da müşahidə etmək mümkündür. Final oyununu izləyənlər arasında Türkiyənin ölkəmizdəki fəvqəladə və səlahiyyətli səfiri Erkan Özoral da olacaq. Yeri gəlmişkən səfir ATV Səhərə xüsusi müsahibəsində və Türkiyəli azarkeşləri final həyəcanını yaşamaq üçün Bakıya dəvət edib. Azarkeşlərə benim tavsiyelərim Azərbaycana gəldiklərində sadəcə maçla deyil, amma Bakü ilə Azərbaycanın hər tərəfi ilə çox yaxından ilgilənmələri, Azərbaycan xalqının türkləri olan sevgisini görmələri və Azərbaycan xalqı ilə çox yaxından təmas etmələri. Aslında bu maç üçün Türkiyədən gəlmək istəyən çox azarkeş var. Daha dün birisi ilə konuştuk. Karayolundan eminim çox gələn olacaqdır bunun üçün. Daha çox tabi İngiltərədən bəkləniyor Arsenal və Chelsea'nin azarkeşləri, amma Türkiyədən də gələcək olanlar var mutlaka. Azərbaycanın futbol sahasında gəldiyi yeri görəcəklər. Azərbaycanın ne seviyeye geldiğini görecekler. İktisadi olarak ne kadar gelişmiş olduğunu görecekler. Onun için ben hangi konuda olursa olsun, neyle ilgili olursa olsun Türkiye'den Azerbaycan'a gelenlere buraya iyi ki geldiniz diyorum. Ve Türkiye'ye gittiğinizde de mutlaka buraları anlatın, burada gördüklerinizi anlatın ve daha çok insanın buraya gelmesini sağlayın diyorum. Onun için hangi bahane olursa olsun, hangi vesile olursa olsun Türkiye'den buraya mutlaka gelmeli insanlar. UEFA Avropa Ligası final oyunu zamanı 60 mindən çox tamaşaçı tutumu olan Bakı Olimpiya stadionuna dünyanın dörd bir tərəfindən futbol sevərlər toplaşacaq. Oyunu izləməyə gələnlər arasında şəxsi avtomobili ilə gələnlərin çoxluğunu nəzərə alaraq sıxlıq və hər hansı problemin yaşanmaması üçün Olimpiya stadionu yanında yeni yerüstü parking yeri inşa olunub. Hal-hazırda Olimpiya stadionunun yanında daha bir böyük parking yeri, yerüstü parking yeri hal-hazırda inşa olunub və artıq demək olar ki, işlər yekunlaşıb, orada xətlənmə işləri həyata keçirildi. Bunlar da yaxın müddət ərzində tam olaraq yekunlaşdırılacaq və həmin parking yerinə giriş-çıxış üçün deməli Heydər Əliyev prospektinə ora xüsusi yol da artıq salınıb və artıq qeyd edim ki, bu işlər Avroliqanın final oyunu öncəsi həyata keçirildi ki, sırf final oyunu öncəsi final oyunu günü bu cür parklanma ilə bağlı problem, hər hansı bir problem yaşanmasın ərazidə. Doğrudan Avropa Liqasının final maçının Bakıda keçirilməsi çox böyük bir hadisədir və Azərbaycan daha da dünyada tanıdacaq. 60 minə çox bilet satışa çıxarılıb və biletlərin 45 mini artıq öz sahibini tapıb. Elə futboldan danışmışkən, gəlin idman xəbərlərini izləyək.
Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur, 1 avro 1 manat 89 qəpiyə, 1 ingilis funtu 2 manat 16 qəpiyə, 1 türk lirəsi 28 qəpiyə, 10 rus rublu isə 26 qəpiyə bərabərdir. Azerlite markalı neftin 1 bareli 75 dollar 53 sentə, qızılın 1 unsiyası 2168 manat 64 qəpiyə, gümüşün 1 unsiyası isə 24 manat 54 qəpiyədir. Qoç, uzun müddətli planların reallaşdırılmasına başlamaq zamanıdır. Ən çətin məsələləri belə bugün asanlıqla həll edəcəksiniz. Günün ikinci yarısında ətrafınızdakı insanları sınaqdan keçirəcəyiniz məqamlar yaranacaq. Axşam saatlarında romantik görüş sizi sevindirə bilər. Buğa, günün işlərini əvvəlcədən planlaşdırın. Biznes və maliyyə məsələləri ilə bağlı müzakirələrdə diqqətli olun. Şübhəli və ya sınaqdan çıxmayan məsləhətlərə riayət etməmək tövsiyə olunur. Alış-veriş zamanı bədxərclik etməyin. Əkizlər, vacib münasibətləri nəzərdən keçirməyə imkan verən hadisələr baş verəcək. Aldandığınızı və ya kimlərinsə arxanızdan iş gördüyünü aşkar edəcəyiniz istisna deyil. Bunu bir təcrübə kimi qəbul edin. Fəaliyyətin gərgin ritminə riayət etmək üçün istirahət etməyi də unutmayın. Xərçəng, maliyyə məsələlərində diqqətli olun, ciddi kəsirlərin və sənədlərdə səhvlərin aşkara çıxarılması mümkündür. Bunu kimsə qərəzli şəkildə də edə bilər. Bugün özünüzə güvən hissini gücləndirin. Ətrafdakıların rəylərinə görə zahiri görünüşünüzü və geyim tərzinizi dəyişməyə çalışmayın. Şir, maraqlı tanışlıqlar hadisələrdə gözlənilməz dönüş yaradacaq. Yeni əməkdaşlıqlar fəaliyyət sahəsinin genişlənməsi istisna deyil. Məqsədə uyğun danışıqlar biznesdə yaxşı nəticələr əldə etməyə imkan verəcək. Ulduzlar gün ərzində səhətinizdə kiçik problem yaranacağından da xəbər verir. Həkimə yollanmağı təxirə salmayın. Qız, gün ərzində ətrafınızda baş verənləri ayıq müşahidə edərək qiymətləndirin. Müşahidəçi mövqeyini qoruyun, heç bir münaqişəyə qoşulmayın. Bugün yaradıcılıq uğurları da gözlənilir. Odur ki, istedadınızı nümayiş etdirməyə çalışın. Müqavilələr və maliyyə əməliyyatlarını günün ikinci yarısına təyin edin. Tərəzi, günün ilk yarısında yaxşı xəbərlər alacaqsınız. Başladığınız işdə və ya həll etməyə çalışdığınız məsələdə irəliləyəcəksiniz. Maddi vəziyyətinizi yaxşılaşdıracaq təklif də istisna deyil. Yaxınlarınızla ünsiyyətə yetərincə vaxt ayırın. Axşam saatlarında səmimi söhbət sevdiyiniz insanla münasibətləri yaxşılaşdırmağa imkan verəcək. Əqrəb, hadisələrin axarı daha diqqətli olmağı tələb edir. Dedikodu, qeybətə qoşulmayın. Başqasını müzakirə edərkən sözlərinizdə diqqətli olun. Günün ikinci yarısı səyahət və ya uzaq səfərlər üçün münasib deyil. Yolda xoşa gəlməz hadisə baş verə bilər. Oxatan, münaqişələrdə daha diplomatik davranın. Hər hansı işə başlayarkən diqqətli olun. Günün ikinci yarısında bilik və bacarıqlarınızı nümayiş etdirmək üçün fürsətlər yaranacaq. Şəxsi münasibətlərdə ciddi dəyişikliklər istisna deyil. Yersiz ittihamlarla vəziyyəti gərginləşdirməyin. Oğlaq, uzun müddətdir sizi narahat edən problemlərin bugün daha da qabarması istisna deyil. İşdə rəhbərliklə yaxud da asılı olduğunuz insanla münasibətdə nitqinizə diqqət edin. Yaxınlarınız yaşam tərzinizi bəyənməyəcək, sizi tənqid edəcəklər. Mübahisə, hətta münaqişə istisna deyil. Dolça, ağır fiziki iş və ya inadkar zəhmət tələb edən sahələrdə fəaliyyət o qədər də uğurlu olmaya bilər. Mürəkkəb məsələlərin başa çatdırılmasını daha əlverişli zamana dək təxirə salın. Yeni tanışlarla ünsiyyətdə faydalı məlumatlar əldə edə bilərsiniz. Balıqlar, gün ərzində görəcəyiniz işləri əvvəlcədən nizamlayın. Çox yorulmamaq üçün zamanı düzgün dəyərləndirməyə çalışın. Aktiv olun, yeni tapşırıqları və sifarişləri yerinə getirəcək potensiallı insan təsiri bağışlayın. Yaxınlarınızla qayğıkeş davranın. Bəli, ən sevimli rubrikamız haqqında da izlədik və davam edir əziz tamaşaçılar. ATV Səhərin daimi izləyicilərinin sevərək izlədiyi daha bir rubrikamız artıq var və artıq bəllidir ki, söhbət təqvimdən gedir. Tarixin bugünü təqvimdə necə əks olunub? Daha doğrusu, bugünün yaddaşında əsrlərin hansı izləri var? Hansı kəşflər, hansı əhəmiyyətli hadisələr baş verib? Görək, bugün özünə məxsus hadisələr hansılardır? Gəlin, birlikdə baxaq. ...1892-ci il mayın 22-si diş məcunu üçün qablaşdırmanın icad olunduğu gün kimi tarixə düşüb. Washington Sheffield adlı həkimin hazırladığı bu məhsul tezliklə nəinki stomatologiyada, digər sahələrdə də geniş istifadə olunmağa başlayıb.
1906-cı ilin bu günündə Wright qardaşları kəşf etdikləri və dünyanın ilk uçan qurğusu hesab olunan aeroplanı patentləşdiriblər. Bu aeroplan ilk dəfə 1903-cü ildə sınaqdan keçirilib. İlk uçuş zamanı 37 metr məsafə 12 saniyə ərzində qət olunub. 1911-ci il mayın 22-sində Beynəlxalq Kinoloqlar Federasiyası təsis edilib. Belçikanın Tüyen şəhərində yaradılan bu təşkilata hazırda dünyanın 91 ölkəsi daxildir və kinologiyanın inkişafında eləcə də bu sahədə təcrübə mübadiləsində mühüm rol oynayır. 1940-cı il mayın 22-si əməkdə fərqlənməyə görə Sosialist Əməyi Qəhrəmanı Fəxri adı təsis edilib. İmumilikdə 20613 nəfər Sosialist Əməyi Qəhrəmanı adına layiq görülüb. 22 may həm də Beynəlxalq Bioloji Müxtəliflik günüdür. 2001-ci ildən etibarən BMT-nin biomüxtəliflik üzrə konvensiyası çərçivəsində həyata keçirilən bugün yer kürəsində bitki aləminin və faunanın bir sıra növlərinin yox olmasının qarşısının alınmasına yönəlib. 1993-cü il dekabrın 29-undan qüvvəyə minən bu konvensiyaya 2000-ci ildən etibarən ölkəmizdə qoşulub. 1859-cu il mayın 22-sində İngilis yazıcısı Sir Arthur Conan Doyle anadan olub. Daha çox dedektiv janrlı əsərlərin müəllifi olan Conan Doyle oxucular Sherlock Holmes və Professor Challenger obrazlarının yaradıcısı kimi tanıyır. Boskum Vadisinin Sirli, Baskervillərin İti, Qorxu Vadisi əsərlərində Sherlock Holmes və Dr. Watson macəraları təsvir olunur. Onun Leytenant Vəkili, Kongodakı Cinayət, İtkin Dünya kimi əsərləri də janr müxtəlifliyi dolğun süjet xətti ilə oxucular tərəfindən yüksək dəyərləndirilir. 22 may görkəmli teatr rejissoru, aktyor, xalq artisti Professor Mehdi Məmmədovun doğum günüdür. 1918-ci ildə anadan olan Mehdi Məmmədov müxtəlif teatrlarda baş rejissor vəzifəsində çalışıb. Akademik Milli Dram Teatrında səhnələşdirdiyi İblis faciəsinə görə Azərbaycan Dövlət Mükafatı ilə təltif olunub. Mehdi Məmmədov həm də tamaşaçılara onu bağışlamaq olarmı, Azəri teatrının ustaları Cavidi xatırlarkən Dahilərin Dostluğu kimi ekran əsərlərindən də tanışdı. Bəli, kimdirlər? Cəmalı xanım, gəlib, başlıq, buyursun, sən dedi tərlanı getirsinlər. ATV Səhər davam edir. Azərbaycan kickboksçuları Macaristanın Budapeşt şəhərində keçirilən Vako kickboksin dünya kubokunu uğurla başa vurub. 16 idmançı ilə yarışa qatılan komandamız 4 qızıl, 4 gümüş və 3 bürünc medal qazanıb. Ağ canavar ləqəbli döyüşçümüz Eduard Məmmədov da növbəti kubokunu qazanıb. Elə bu səbəbdən də ölkəmizin bayrağını ucaldıb himnini səsləndirən igidlərimizi studiyamıza dəvət etmişik. Medallarının, kuboklarının say hesabını itirdiyimiz dünya çempionu Eduard Məmmədov və onun tələbələri dünya kubokunun qalibi Amil Quliyev və Nicat Ələkbərli hazırda studiyamızdadırlar. Sabahınız xeyirli olsun. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Sağ olun, sabahınız xeyir olsun. Hər zaman olduğu kimi, ümumiyyətlə, bütün idman növlərində yarışa yollanan komandamızdan, idmançı və məşqçi heyətindən medal gözləyirik. Düzdür, çox vaxt artıq qızıl medal gözləyirik. İstərdim elə söhbətə, Eduard, sənə başlayaq. Ümumiyyətlə, 16 nəfərdən yollandığınız yarışda 4 qızıl, 4 3 bürünc medal komandanın çıxışı barədə. Sabahınız xeyir, bir də deyirəm ki, mayın 16-sından 19-na Budapeştdə dünya kuboku keçirilmişdi və bildiyiniz kimi Azərbaycan Kickboks Federasiyasının başda olmağına Federasiyanın prezidenti Millət Vəkili Adil Əliyev bu yarışa bizim millimizi göndərmişdi və bu yarışda çox uğurla biz çıxış elədik. Bildiyiniz kimi 4 qızıl medal, 4 gümüş medal və 3 bürünc medal qazandıq və bu yarışda bildiyiniz kimi mənim şəxsən öz tələbələrim Ağcanavar Rəzi ZV Fight klubun idmançıları yaxşı uğur qazandılar. Onlardan biri Amin Quliyev dünya çempionu oldu, Nicat Ələkbərli və həmçinin 3-cü yerə çıxan tələbələrim var. Amma qeyd eləməliyəm ki, bu yarışda da sərəçi klubunun idmançıları da çıxış eləmişlər. Fuad Zeynalov baş məşqçi sərəçinin baş məşqçisi bu yarışa da qatılmışdı. Onun da tələbələri yaxşı uğuruna çıxış elədilər. Ümumi hesabına həqiqətən çox gözəl çıxış elədi. Bildiyiniz kimi Amin Quliyev bizim Baku versiya üzrə yeganə 13-14-15 yaşında dünya çempionu və bu yarışda favorit kimi qatılmışdı. Bütün idmançılar həqiqətən Amindən çəkinirdilər və Amin belə deyim ki, 4 ağır döyüş keçirdi. Ağır deməkdir ki, mənim üçün ağır idi, Amin üçün ağır deyildi. Ona görə həqiqətən bu yarışda həni özüm də idmançı kimi qatılmışdı. Mən məşqçi kimi qatılmaq doğrudan bildiyiniz kimi iki qat məsuliyyətdir və insan həqiqətən həyəcanlı olur
Və mən gözləyirdim ki, Amil üçün bu yarış çətin olacaq. Amma belə deyim ki, çətin də oldu, asan da oldu. Rəqibləri hamısı Amil tanıyırdı. Çoxsunu udmuşdu keçən il. Bəzi idmançılar o çəkini qaldırmışdılar. Amil keçən ildə 42 kiloda döyüşmüşdü. Bu ildə 42 kiloda döyüşdü. Və qeyd eləməliyəm ki, Amil bu il Azərbaycan çempionu 2 yaş kateqoriyada oldu. 13-14-15 yaşları. Baxmayaraq ki, Amin 14 yaşı var. 16-17-ləri doğdu. Və bu il 5-ci dəfə Azərbaycan çempionu oldu və bu il Dünya Kubokun sahibi oldu. Edor, bəs rəqiblər kimlər idi? Ümumiyyətlə, çətinlik yaradan idmançı oldu mu? Düzdür, bu sualı əslində verməkdə istəmirəm, amma idmançı yoxdur. Yəni, əlbəttə, rəqiblərimiz güclü də ola bilər. Güclü rəqiblər də vardı. Mən özüm Rumun idmançı oldum. Mən finalda Macar idmançı idi. O da təcrübəli idmançı idi. Amma baxmayaraq ki, əlbəttə, mən də onlardan hamadan təcrübəliyəm. Və məndən başqa Amin də həmçinin yerli idmançılığına döyüşmək çox çətindir. Ona görə döyüşdə xal hesabı, ümumiyyətlə, hər döyüşü vaxtından qabaq udmaq olmur. Xalları yığırsan, görürsən ki, həkimlər vaxtında istədiyin xalı vermir. Sən də 2 qat, 3 qat üstündə işləməlisən ki, xalı versinlər sənə. Amma baxmayın ki, əlbəttə, məşqdən qabaq, yarışdan qabaq fizika hazırlığı olmalıdır. Mən özüm də bu yarışa öz məşqimlə, Çingiz Eyvazımla buradan salamlayıram. Neçə illər biz Çingizlə bütün yarışlara hazırlaşırıq və yeni texniki, yeni taktika və bu yarışda da yenidə yeni zərbələri, yeni hərəkətlər, əlbəttə, mənim müəllimin də nəticəsidir. Yəni, Eduard üçün hələ də yeni hərəkətlər, yeni zərbələr olurmu? Öyrənirəm Eduard? Əlbəttə, mən bugünə kimi də öyrənirəm. Baxmayaraq ki, bütün bu qədər yarışlar, bu qədər nəticə. Amma yenə də bugünə kimi öyrənirəm. Belə və öyrədirsən. Ki, və öyrədirəm. Əlbəttə, biz öyrənməliyik. Bu qədər gözəl sözlər məşqçi tələbələr haqqında deyirsə, tələbələr daha da güclü motivasiya qazanır. Amma söhbətə sənlə başlayaq. Neçə görüş keçirdin, görüşlərin barədə, rəqiblər barədə danış. İlk növbədə hamını salamlayıram, bizə baxan tamaşaçılar sabahınız xeyir deyirəm. Mən Macaristan Budapeşt şəhərində keçirilmiş Vako Dünya Kubokunda 4 döyüş keçirmişdim. Birinci rəqibim Slovak idmançısı idi, ikinci rəqibim Ukrayna idmançısı idi, üçüncü rəqibim İsrail idmançısı idi və final rəqibim yerli Macar idmançısı idi. Və final rəqibimi vaxtından əvvəl qələbə ilə qazandım və bayramımız qalxsın, heyinimizi səsləndirdim. Təbii ki, çox vacibdir, çünki idmançılar bilir finalda və ya hər hansı bir mərhələdə yerli idmançıya qarşı çıxış etmək çıxış çətindir. Çünki hakimlər də kömək edir, yerli azarkeşlər, təşkilatçı ölkənin təmsilçisidir. Nicat, sən öz çıxışın barədə danış, neçə görüş, rəqiblərin barədə danış bizə. İlk növbədə hamını salamlayıram. Mən 3 döyüş keçirdim Budapeştdə keçirilən Vakon Dünya Kubokunda. Birinci döyüşü Bolqar idmançısı, ikinci döyüş Çexi idmançısı və üçüncü döyüş final döyüşüm İrlandiya idmançısına qalib gəldim və çempion oldum. Ümumiyyətlə, maraqlıdır ki, hər ikinizi təbrik edirik. Artıq bu nəticələrdən sonra, bir müddət sonra hər iki idmançıda keçid olacaq daha yuxarı komandalara. Çünki balacılardan yeniyetmələr, gənclər, böyüklər komandaları. Adətən idmançılarda bu proses o qədər asan olmur. Çünki idmançı var ki, yeniyetmə dövründə çoxlu sayda medal qazanır, böyüklər arasında çıxanda nəticələr davam etmir. Eduard bunu gözəl bilir. Bu uşaqların yəni, həmin prosesi rahat keçməsi üçün yuxarı komanda keçən zaman, yəni necə gözləyir, yəni məşqlər dəyişəcək? Düz deyirsiniz, Sənan bəy, həqiqətən çox çətindir ki, yeni etmədən gənclərə keçmək və gənclərdə böyüklərə keçmək. Ümumiyyətlə, etaplar var. Mən belə deyim, əsas öz üstündə işləmək lazımdır ki, və heç vaxt razı olmaq olmaz özündən ki, mən bu dəfə indi Amin yeni etmə arasında hal-hazırda dünya çempiondur. Və hamısı Amili tanıyır. Və gənclərə keçəndə əlbəttə oca arxayın olmalı deyil ki, mən dünya çempionam. Amin, belə deyim, baxmayaraq ki, bu cür nəticəsi var dəfələrlə. Dünya Avropa çempionu Amin, Respublika çempionu Amin artıq, belə deyim, 2-3 həftə məşq eləməsə hansı bir idmançıya çıxıb ucadır bilər. Ona görə öz üstündə işləmək lazımdır. Heç vaxt arxayın olmaq olmaz. Əlbəttə, təcrübə öz sözünü deyir.
öz üstündə işləmək lazımdır ki, mən bu günlər artıq çempionam, mən gedim istirahat eləyim, dincəlim. Elə şey olmaz. Mən həmişə demişəm ki, düzdür, bunlara tələb edirəm ki, yəni oxumaq lazımdır, yəni idmanla məşğul olmaq lazımdır. Hər ikisi sizin üçün birinci növbədə olmalıdır. Həm dərs, həm idman. Ona görə savadlı idmançı olmaq çox çətindir. Çox üstündə işləmək lazımdır. Çox vacib getdi. Dərsləri oxumaq lazımdır. Çünki savadlı idmançı iki qat güclüdür. İndidən bunlar ancaq fikirləşsə ki, biz idmançıyıq, dərs oxumaq lazımdır. Elə artıq böyük olanda uca hardasa pis olacaq ki, biz niyə görə vaxtında dərslərə fikir vermədi, yəni idmanda hər ikisini çatdırmaq lazımdır. Çətin də olsa çatdırmaq lazımdır və bayaqları Sənan bəy çox yaxşı siz qeyd elədiniz. Yeni etmədən gənclərə keçmək, ümumiyyətlə, həm psixoloji hazır olmalısın. Sən bu günləri artıq çempionsan, o deməkdir ki, sən çıxıb gənclərdə nəticə verə bilərsən. Amma bəlkə öz üstündə işləsən, orada da nəticə verəcəksən. Əsas öz üstündə işləmək və nəticə olacaq. İndi bu uşaqların gələcəkdə qarşıdakı aylarda yarışları varmı, yoxsa yay aylarında? Əlbəttə, bildiyiniz kimi bizdə VAKO-dan 2 ildən bir keçirilir dünya çempionatı və 2 ildən bir Avropa çempionatı. Avqust ayında Macaristanda yenə də bizi Avropa çempionatı gözləyir. Bu dəfə isə dünya çempionatı yoxdur bu il. Və gənclərdə və yeniyetmə arasında Avropa çempionatı gözlənir. Və inşallah ən Nicatdır, ən Amindir o yarışa qatılacaqla. İndi mən biraz Nicatın haqqında da danışmaq istəyərdim ki, Nicat baxmayan ki, Amilə baxanda təcrübəsi azdır. Nicat həmişə Amillə finalda görüşürdülər, bir çəkidə döyüşürdülər. Respublika yarışlarında. Respublika və həmişə ikinci yerə çıxardı. Amma turnirlarda ümumiyyətlə Amil elə bil başqa çəkidə döyüşürdülər və bu dəfə mən dedim ki, beynəlxalq yarışda eyni çəkidə getməsinlər. Nicat baxmayaraq ki, Amil 42 kiloda vuruşmuşdu, amma Nicat 47-də biraz çəki az idi. 44 kilo idi, amma 47-də döyüşdürdüm və çox uğurla. Mən inanırdım ki, çəkisi artıdı mı yarış üçün? Və başqa çəkidə, eyni çəkidə aparmadım ki, bilirdim ki, hər ikisində nəticə ola bilər və yaxşı uğur qazana bilərlər. Bir var finalda bizdə elədir ki, yeni etmə gənclər arasında hər çəkidə iki nəfər icazə verirlər aparmağa. Amma mən inanırdım ki, Nicat bu yarışda qızıl medalla qayıdacaq. Ona görə mən görürdüm ki, çox təcrübəlidir, qısa müddətdə çox artıdır, yəni texnikada, yəni taktikada və şükür nəticə göz qabağındadır və mən inanıram ki, bu il bunlar Avropa çempionatdan bizi sevindirəcəklər, yaxşı uğurla qayıdacaqlar. Eduard, nəzəri tərəfləri çox gözəl anlattınız, amma istəyirik biz praktik olaraq burada bir-iki hərəkət bizə göstərsinlər. Əlbəttə, görsətsinlər, medalları yəni, çıxarsınlar. Müəlliminiz bu qədər sizin haqqınızı belə övgülər dedi, amma istəyirik göstərəsiniz. Sonra siz ancaq qızıl medal qazanmalısınız. Buyurun, görsədən. Amma bir-birinizə zədə yetirməyin. Yox, bunlar təcrübəlidirlər. Bak, gördüyünüz kimi bunlar low hərəkətləri vururlar indi ayaqlarına. Bak, Nicat qarın istəsinə vurur. Amif Runner, o Şura Razvarotu zərbəsini, burada low, podstavkalar, blokları, hərəkətləri. İdman həm sağlamlıqdır, həm ölkəni təmsil etmək üçün çox gözəl vasitədir. Əlbəttə, bu yaşda bizim gənclərimiz, yeni etmə tələbələrimiz uğurla çıxış edirlər. Təsadüfən küçədə bilməsələr, biri çaşdı, bir hərəkət elədi, Aminlə Nicat qəti olmaz. Çox qəşəng şəkildə özlərini müdaxilə edəcəklər. Mən bunları öyrədirəm ki, öz gücünüzü ancaq ringdə sınaya bilərsiniz və bir məqsədlə ancaq bayrağınızı qalxıza bilərsiniz və gimni səsləndirirsiniz. Halal olsun. Özlü müdafiə ola bilər, amma bunu hər hansı bir vasitə idmançı və gələcəkdə yaraşlı hərəkətdir. Gələcəkdə bunlar hamısı əsgərdirlər. Sabahlar vətən uğrunda xidmət edirlər. Təşəkkür edirik uşaqlar. Çox sağ olun. Mən sağlam, möhkəm, güclü gedməyə. Sadəcə olaraq Azərbaycanda, hal hazır ölkədə bilirik hər zaman bizə çox sadə medallar gətirib kickboxing. Kickboxingin vəziyyəti barədə danışaq biraz. Çünki bu idman növü, qeyri-olimpiya növü olsa belə, hər zaman dünya Avropa çempionatlarına Azərbaycana çox sadə medal gətirib. Həqiqətən Azərbaycan Kickbox Federasiyasını başda olmağına bizim Federasiyanın prezidenti, millət vəkili Adil Əliyev böyük diqqət və qayğı bütün kickboxçılarımıza. Və ona baxmayaraq ki, bizim bütün rayon, bütün bölgələrdə çox inkişaf edir. Və əvvəl əgər şəhər komandaları yaxşı çıxış edirdi, indi bu dəqiqə bütün rayon komandaları çox gözəl çıxış edirlər. Texnikası, taktikasını, dözümlüyü, fiziki hazırlığı yüksək səviyyəsində. Və yarışımız adı bir Respublika çempionatı götürsək, biz bölüşdürürük. Kişilər arasında və yeni etmə arasında bir olur, gənclər isə kadetlər ayrıca
keçirilir. Ona görə bizim yarışımız 3 gün 3 gün keçirilir. Ümumiyyətlə o qədər iştirakçı olur. Hər bir vestdə Amilin vestində görürsən 6 kruq, 7 kruq idmançı keçir. 70 nəfər, 60 nəfər hər bir çəkidə yenitmə arasında idmançılar. O deməkdir ki, əlbəttə rəqabət var. Hamısı istəyirlər ki, özünü göstərsinlər, çempion olsunlar. Və əlbəttə baxmayaq ki, indi Amilə baxan bizim uşaqlarımız hamısı baxır, deyirlər ki, biz də Amil kimi bu yaşda bu cür titullar, bu cür nəticə biz də qazanmaq istəyirik. Amma qazanmaq üçün öz üstündə işləmək lazımdır və vaxt gələcək, artıq 2024-cü ildə olimpiyadaya uca söhbətlər gedir ki, ki, boks da olimpiyadada olsun. Onu görür ki, bildiyiniz kimi, Vako ən güclü versiya və artıq bu adı bir dünya kubokunda 3040 dənə idmançı vardır. O nə deməkdir? O deməkdir ki, populyarlığı, ki, boksin populyarlığı və vaxt gələcək ki, mən inanıram ki, bizim tələbələrimiz elə olimpiya çempionada ola bilərlər. Eduard, mənə maraqlıdır. İstərdim bu Aminlə Nicatdan soruşum. Ümumiyyətlə, özləri, öz yaşlıları arasında, yeniyetmələr arasında birincidirlər. Bəs bu uğuru daşımaq, ümumiyyətlə, belə psixoloji və fiziki hazırlıq məsələsi var və bir də sizin dərsləriniz var. Müəlliminiz söylədi ki, siz dərslərinizdə çox yaxşı oxursunuz. Bax, bunları bu gərgin iş qrafikdə necə bölüşdürürsünüz, çatdıra bilirsinizmi? Qısaca olaraq. Bildiyiniz kimi, mən də özümə məqsəd qoymuşam ki, müəllimim kimi dərslərimi oxuyum, universitetə girim və polis akademiyasına daxil olum. Və o ağ canavar adını daşımaq da asan bir şey deyil. Çünki Eduard sənə o adı verib artıq. Mən artıq 5 ildir ki, müəllimim Eduard Məmmədovun yanında məşq edirəm. Mən 5 ildə bir çox nailiyyətlərimi əldə etmişəm. Dünya Avropa çempionu olmuşam, Respublika çempionu olmuşam. Və hamısı mən müəllimim Eduard Məmmədova borcluyam. Onun sayəsində mən bu nailiyyətlərimi əldə etmişəm. Aferin sənə. Nicat, buyur sən də. Buyur, Nicat, sən də. Mən artıq 3 ildir ki, Eduard müəllimin yanındayım. Eduard Məmmədov mənə çox dəstək olub. Bir çox nailiyyətlər qazanmışam. Bununla bir yerdə dərslərimi də oxumuşam. Həmişə Eduard müəllim kimi olmaq istəmişəm mən. Arzu edirik, hər bir müəllim arzulur. Məncə, bəlkə yanılıram. Məşqçi arzulur ki, siz ona yüksək nailiyyətlər düzdür. Məncə ki, boksda indi mümkün deyil, amma yenə də. Çünki sizin üçün nümunəni var, məşqçi həmiş zaman sizin yanınızdadır və ən əsası o cür gözəl sözlərdən sonra motivasiya daha çox uğur qazanmalısınız. Biz sizi təbrik edirik. Həm yaşlarınız arasında ən uğurlularınız. Yenə də çox sağ olun. Biz də həmişə çalışırıq ki, sizi sevindirək, bizim xalqımızı sevindirək və çox sağ olun ki, siz bizi həmişə bizim uğurlarımızı işıqlandırırsınız. Minnətdarım sizə. Təşəkkür edirik uğurlar arzu edirik sizə və biz keçid alacağıq indi hava məlumatına. Kim ki hələ işə yollanmayıb, mütləq hava məlumatı izləsin ki, gün ərzində Bakıda və digər regionlarda, şəhərlərimizdə necə hava olacaq. Salam, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Milli Hidrometeoroloji Departamentinin Hidrometeoroloji Prognoz Bürosundan bugün aldığımız hava məlumatını diqqətinizə çatdıracağım. Ordubad, Culfa, Naxçıvan, Şahbuz, Şərdəvanın temperaturu gündüz saatlarda 30-31, gecə isə 11-12 dərəcə olacaq. Bu ərazilərdə yağmurlu hava müşahidə olunacaq. Yuxarı Qarabağ bölgəsində Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər, Daşkəsən və Gədəbəydə havanın temperaturu gündüz saatlarda 13-18, gecə isə 5-10 dərəcə olacaq. Qərb bölgəsində yağmur sava hökm sürəcək. Qazax, Tovuz, Şəmkir, Göygöl, Göranboy, Ağdam, Füzuli, Cəbrayılda havanın temperaturu gündüz saatlarda 20-28, gecə isə 10-17 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayılı, Ağstavanın temperaturu gündüz saatlarda 22-25, gecə isə 11-14 dərəcə olacaq. Şimal bölgəsində Quba, Xaçmaz, Qusar, Şabran, Xızır, Şamaxıda havanın temperaturu gündüz saatlarda 17-25, gecə isə 14-9 dərəcə olacaq. Mərkəzi Aran bölgəsində də yağmur sava hökm sürəcək. Mingəçevir, Biləsuvar, Ağdar, Sabirabad, Göyçay, Şirvan, Yevlax, Salyan, İmişli, Ağcabədi, Kürdəmir. Bu ərazilərimizdə havanın temperaturu gündüz 27-30, gecə isə 16-18 dərəcə olacaq. Masallı, Lənkəran, Astara, Lerik və Yardımlıda havanın temperaturu gündüz saatlarda 19-26, gecə isə 12-17 dərəcə olacaq. Gəncədə yağmur sava müşahidə olunacaq. Havanın temperaturu gündüz 28, gecə isə 17 dərəcə olacaq. Bakı və Abşeron yarımadasında Sumqayıtda havanın temperaturu gündüz 26, gecə isə 18 dərəcə olacaq. Paytaxtımızda isə yağmur sava müşahidə olunacaq. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu gündüz 27, gecə isə 17 dərəcə olacaq. Kristal Abşeronun sponsorluğu ilə hava haqqında məlumat aldınız. Hələlik.
Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur, 1 avro 1 manat 89 qəpiyə, 1 ingilis funtu 2 manat 16 qəpiyə, 1 türk lirəsi 28 qəpiyə, 10 rus rubli isə 26 qəpiyə bərabərdir. Azərlayt markalı neftin 1 bareli 75 dollar 53 sentə, qızılın 1 unsiyası 2168 manat 64 qəpiyə, gümüşün 1 unsiyası isə 24 manat 54 qəpiyədir. ATV səhər izləyirsiniz, tamaşaçılarımız. Əgər əvvəllər ilin bütün mövsümündə balıq almaq biraz qəliz məsələ idisə, artıq bazarlardan, mağazalardan başqa küçələrdə, metro stansiyaların üstündə, hətta dayanacaqlarda belə səbətin vannanın içərisində balıq satılır. Bu zaman ortaya belə bir sual çıxır ki, aldığımız balıqların təzə və ya köhnə olduğunu necə belə? Ümumiyyətlə, sən evə yəqin ki, bazarlıq edirsən. Bazarlıq edirəm, amma balıq məsələsində biraz təcrübəm çox azdır. Ona görə çalışan valideynlərim həmişə balıq almaq məsələsində kömək edir. Çünki balığı daha yaxşı seçmək, düzün deyim ki, bacarmıram. Balıq vitaminlərlə zəngin qida sayılsa da keyfiyyətini itirdiyi halda sağlamlıq üçün çox təhlükəli olur. Mütəxəssislərə görə dəniz məhsulları insanlarda anafilaktik şoka da səbəb ola bilər. Bu hal dəniz məhsullarını yedikdən 2 dəqiqə sonra meydana çıxa bilər. Bəs təzə və ya köhnə balığı necə ayırd edək? Gəlin, baxaq. Xalq arasında deyirlər ki, adında R hərfi olmayan may, iyun, iyul, avqust aylarında balıq yeməzlər. Güya ki, bu aylarda balıq sağlamlıq üçün təhlükəli hesab olunur. Bu deyimlə bağlı olmasa da, son günlər Tovuzda bir ailənin 5 üzvünün balıqdan zəhərlənməsi bu mövzunu araşdırmaq üçün zəmin yaratdı. Bəs balıq alarkən nələrə diqqət etməliyik? Və yaxud xüsusi şəraitdə yetişdirilən balıqla çayda, göldə tutulan balığı necə ayırd edək? İlk növbədə balığın parlaqlığına diqqət yetirilməlidir. İkinci növbədə balığın qoxusuna baxılmalıdır. Balıq bir balaca ki, köhnə oldu, qoxlayır. Məsələn, forel balığıdır. Balığın parlaqlığı var, qulağı yerindədir, qırmızılığı var. Qoxusu da normaldırsa onu almaq olar. Yetişdirmə balıqlarda zəhərlənmə ola bilməz, orada sadəcə dad söhbəti var. Yəni, yetişdirmə balığı nə qədər, məsələn, tavada istəyirsən qızardasan, qızarmır balıq, ancaq yağa çıxır. Onu da rəngindən seçmək olur. Onların nisbətən yaşıl olur, qırmızılığı olmur, sarılığı olmur. Yem verilməyəndə o palçıq yeyir, gölün dibindəki palçıq yeyir, o da onun iyisini çökdürür onun ətinə. Mütəxəssislərin fikrincə isə balığı hər mövsümdə yemək olar, əgər balıq normal şəraitdə yetişdirilib, saxlanılıb və satılırsa. Bu, sağlamlıq üçün heç bir təhlükə yarada bilməz. Qida Təhlükəsizliyi İnstitutunun əməkdaşı Çiçək Süleymanova balıqla yanaşı yediyimiz qidalara da diqqət etməyi tövsiyə edir. Balıq məhsullarından istifadə zamanı süd məhsullarının da eyni şəkildə istifadəsi və eyni zamanda istifadəsi bəzən təhlükələrə yol aça bilər ki, belə ki, təzəliyini itirmiş balıq məhsullarının içərisində histamin adlı maddə yüksəlməyə başlayır ki, bu da süd məhsulları ilə eyni vaxtda istifadə zamanı orqanizmaya toksiki təsir göstərə bilər. Və balıq məhsulları ilə zəhərlənmə zamanı insanlarda əsasən bir neçə kliniki əlamətlər özünü müşahidə edə bilər ki, məhz bu kliniki əlamətlər özünü göstərdiyi zaman insan özünün balıqdan zəhərlənməsini müəyyən edə bilər. Bunlar əsasən baş ağrıları, yüksək temperatura, halsızlıq, qusma kimi hallar ola bilər. Ağır zəhərlənmələr zamanı isə məhsulun itməsinə qədər, baş gicəllənməsinə qədər gətirib çıxarda bilər. Bazarda olarkən alıcılarla da həmsöhbət olduq. Balıq alanda onu necə seçirsiniz? Biz balıq alanda ümumiyyətcə balığın birinci görünüşü əgər xoşdursa, baxırıq ki, bu təzə balığa oxşuyur, belə gözlü balığı gözlər. Belə inandırıcı da onun qulaq hissəsinə baxırıq. Əgər qulaq hissəsi qırmızıdırsa, tam qırmızıdırsa, deməli balıq təzədir, təzədir. Nə balıq alacaqsınız indi? Sazan balığı alırıq indi. Belə yaxşı balıqdır, pis deyil, qəşəng. Həm satıcı, həm də mütəxəssislə söhbətdən belə qənaətə gəldi ki, balığı hər mövsümdə yemək olar. Əgər balıq təzədirsə, yaxın məsafədən gətirilibsə, saxlanma şəraiti onun keyfiyyətini pozmayıbsa. Ümumiyyətlə, isti havalarda balıq tutulandan 24 saat müddətində, soyuq havalarda isə 48 saat müddətində satılmalı və istifadə edilməlidir. Yetər Kərimli, Heydər Talıbov, Ramin İsmailov. ATV Səhər davam edir.
Davam edirik əziz tamaşaçılarımız və az əvvəl izlədiyimiz sujetdə əslində balıqları yeməkdən danışdıq. Biz yəni balıqları sevənlər var. Mən özüm də balıq yeməyi çox sevirəm, amma balıqların üzdüyünü seyr etməyi daha çox sevirəm. Çünki Yaponiyalı alimlərin belə bir ixtiras fikirləri var ki, balığın üzməyini sənan seyr etmək biraz insanı sakitləşdirir. Tam doğrudur. Yəni bizim tanışlarımız arasında var. Hətta idmançılar var ki, psixoloji cəhətdən elə hazırlaşırlar. Balıqların üzməsi seyrədən zaman insan çox rahatlaşır. Aha. Elə bizim digər bir heyvan dostlarımızdan biri daha hazırda bizim studiyamızdadırlar. İtlər insanların ən sədaqətli dostlarını deyirlər və bu bağlılıq uzun illərdən bəri davam edir. Hələ qədim dövrlərdən bu canlıları əhilləşdirən insanların həm də silahdaşına çevrildiklər. O zamanı insanın ən yaxın köməkçisi, təhlükə anında isə müdafiəçisinə də çevrildi bəzən. Zamanla insan övladı itlərin yardımından daha çox faydalanmağa başladı. Müasir dövrümüzdə isə fövqəldə hallar, narkotik vasitələrin tapılması və s. kimi işlərdə də itlərin rolu artıb. Bugün Beynəlxalq Kinologlar Federasiyasının yarandığı gündür. Bu səbəbdən studiyamıza qonaqlar dəvət etmişik. Fövqəldə hallar Nazirliyinin kinoloji qrupunun rəisi baş leytenant Aslan Orucov, eyni zaman təlimatçı Vladislav Sitinski və birlikdə onların sadiq iti, adı da Fildi, maraqlar 4 yaşı var. Bax, belə bir sabahınız xeyir olsun. Xoş gördük sizə. Sabahınız xoş gördük, sağ olun. İlk olaraq belə deyək, mən artıq iti gördüm, bir az bitər oldu. Sizə belə bir sualla başlayayım, Aslan bəy. Buyurun. Ümumiyyətlə, neçə ildir bu işlə məşğulsunuz? Birinci sualım odur. Yəni, mən artıq 10 ildir bu işlə məşğul oluram. 10 ildir bu işlə məşğul olursunuz. Yəni, tamam. Kifayət qədər də bir zaman bu. Ümumiyyətlə, necə oldu bu peşəni seçməyə qərar verdiniz? Mən əslində, yəni bu işi sevdiyim üçün bu işə gəldim və gəldim, işimi də sevərək də işləyirəm. Yəni, o zaman belə deyik ki, sizdə itlərə qarşı xüsusi bir sevgi və... Bəli, uşaqlıqdan biz, yəni mənə özümün də itim olub, saxlamışam və bu tədricən, yəni məndə bu itlərə qarşı maraq yaradıb, sonra da öyrəndim ki, bizdə belə bir kinoloji, yəni idarə var, bu idarəyə gəldim və sonra burada işə qəbul oldum və indi hal-hazırda işləyirəm. İtlər hər zaman sədaqətli ilə seçilir. Yəni, vəfalıdırlar. Bax, bu necə izah edərsiniz? Yəni, belə deyək də, çox insanlar var ki, yəni, bir çox heyvanlar yəni, sevilir, amma itlərə xüsusi olaraq diqqət və... Yəni, onları əhləşdirdiyiniz zaman bu məqamları siz artıq tutmuşsunuz, hiss edirsiniz. Bəli, bu proses əslində itlər yəni, çox sədaqətlidir. İnsanın ən yaxın, hətta dostu deyirlər, iddiatdır. Bu itin də əsasən itdən asıb, İnsan iti təlim elədiyi zaman itə hər bir şey normal, düzgün sevgi, hətta sevgi ilə yanaşı, it sənə, belə deyim də, sevgi ilə itə qarşı olan sənin münasibətin bərabər olmalıdır. İti sevdiyin qədər də it səndən qorxmalıdır. Qorxmalıdır, o demək deyil ki, iti döymək olmaz. Sadəcə olaraq, it səni eşitməlidir. Bunlar ikisi vəhdət təşkil etdiyi zaman yaxşı təlim alınır. Yəni, istədiyin bir nəticəni itdən ala bilirsin. Ümumiyyətlə, çox məmkün maraqlıdır. İtin, baxın, fövqəldə hallar vəziyyət zamanı istifadə olunması. Bir canlının bu iş zamanı kömək üçün istifadə olunması nə qədər müddət çəkir ki, siz onu artıq tam öyrədə bilirsiniz ki, hadisələr zamanı axtarışlarda və s. işlərdə kömək etsin. Biz adətən bu bizim özümüzdə, bizdə şöbələr var, hansı ki xidmətlərin hazırlanması, küçük artırma şöbələri. Burada küçük artıq anadan olur, bir müddət 2 ayına qədər anasının yanında olur, 2 aydan sonra isə paralel olaraq küçük artırma şöbəsinin əməkdaşları bu təlimləri küçüklərinə ümumi itin tərbiyə, sosiallaşma, fiziki, yəni hərəkətləri, bunlar öyrədilir itə 7 ayına qədər. 7 ayından sonra artıq təlimatçılara təhkim olunur həmin küçüklər. 4 ay müddətində bu küçüklə xüsusi təlim, hansı istiqamətə biz iti yönəldiriksə, həmin istiqamətlərdə məşqlər aparılır. Artıq ilkin nəticəni aldıqdan sonra artıq belə deyim də, sahələrə, yəni bizim bu təlim meydançalarımıza itlər çıxarılır və burada isə bu itin xidmətdə olduğu müddətdə daimi bu iş təkmilləşdirilir. İtin bütün bacarıq və belə deyim, bacarıqları üzə çıxarılır və bizim işimizdə o bizə layiqincə xidmət eləyir. Mən istərdim növbəti sualımızı Vadislava verək, bir təlimçi kimi. Ümumiyyətlə, itlərlə işləmək necədir? Yəni, biz artıq bir neçə dəqiqədir burada bu itlə bir studiyada, mən artıq belə deyim də qorxmağa başlamışam. Siz ümumiyyətlə necə oldu? Bunlarla belə deyək, əhləşdirmək çətin olmadı mı sizin üçün? Xeyr, çətin olmadı. Amma siz konkret olaraq bir itlə çalışırsınız, yoxsa orada elə bir...
Yox. Yəni sizə tabe olmaları nə qədər müddət zaman alır bir itin əhəlləşməsi üçün təxminən? 3 ay. 3 ay. 3 ay. Bu bütün cinslərə şamil eləmək olur bunu, yoxsa fərqli, məsələn, labrador cinsini səfirləməmsə fil artıq. Bəli, labrador cinsi. Digər cinslər fərqli olubmu bunu əhəlləşdirmək? Biraz fillə bağlı danışardıq. Bunu hardasa 3 ay müddətində əhəlləşdirmək olur. Həm də alman çoban itlərdə də. Ümumiyyətlə, çoxsu itlərdə 3 ay müddət belə kurs adı keçirilir. Bəs sizin komandayla öyrəşəndən sonra, yeni yetirəndən sonra başqa təlimatçılığında komandaları yeni yetirirlərmi, yoxsa? Bəli. Yeni yetirirlər. Bəlkə hər hansı bir mümkün varsa kiçik bir komandaları burada nümayiş etdirək, yəni oturmaq, əyləşmək, tanışlarınız da taktik olaraq seyredəsinlər. Bizə hansı məharətlərini fil göstərə bilər, amma bizə toxunmamaq şərtindən xahiş edir. Mən əminəm ki, siz... Bəli, burada göstərə bilər. Studiyanın nəzərə alaraq. Bəli, bəli. Fil, otur. Uzan. Uzan. Fil. Uzan. Utanır bəlkə də hamızı yəni. Biraz biraz qabağa zəhmət olmasa. Yer sürüşkən. Yerin sürüşkən olmalı. Bəli, yanım var. Bəli. Yanım var. Otur. Yox, uzan. Aferin. Aferin. Ağıllı fil. Malades. Və çox ağıllı itlərdir. Bütün komanda sadəcə olaraq yerin kraskadın sürüşkən olmalı. Bəli, onu bəli ayağını sürüşdürür. Ümumiyyətlə hansı belə deyək, əməliyyatlarda siz buyurun. Rahat əyləşin. Əyləşə bilərsiniz. Hansı əməliyyatlarda, hansı belə deyək, hadisələrdə istifadə edirsiniz köməyinlə daha çox? Bizdə əsasən... İnsan axtarışı mı və yaxud da fövqəladə hadisələrdə mi, olaylarda mı? Bizim, yəni Fövqəladə Hallar Nazirliyinin kimi alıcı xidmətində əsasən biz 4 istiqamətdə itlərimizdən istifadə edirik. Bu, canlı insanların axtarışıdır, partlayıcı maddələrin axtarışıdır. Cəsədlərin axtarışı, bir də əlavə olaraq bildiyiniz kimi bütün su hövzələrinin mühafizəsi bizim Fövqəladə Hallar Nazirliyinin nəzarətində olduğu üçün biz orada mühafizə itlərimiz var, bölgələrdə, bütün yerlərdə bir mühafizə itləri, qoruyucu itlər. Bu istiqamətlərdə bizim itlərimiz bizə daimi kömək edir yaxından. Maraqlı, istənilən itlə çalışmaq mümkün, yəni onu əhəlləşdirmək mümkün, yoxsa xüsusi cinslər var? Ümumiyyətlə götürəndə biz adətən dünya praktikasında yəni qəbul olunmuş əsasən iki it cinsi alman çoban iti, bir də belgiska alman belə də malinolar biz deyirik. Belçika, bu iki, alman. Bəli, belgiska alman itləri, bunlar çoban itləri. Bu itlərdən istifadə olunur, ancaq ümumi olaraq o itlərin, məsələn labrador, spaniyellər, dobermanlardan ondan sonra gəlir əlavə olaraq bir çox balaca, məsələn bizdə keçən səfərdə biz sizə təqdim elədik. Spaniel əlavə olaraq bizdə Jack Russell, Parson Terrier bu it kimi itlər var. Bu itlər də bizdə adətən torpaq altında cəsədlərin axtarışı, uçqun ərazilərində böyük itlərin girə bilmədiyi ərazilərə girib çıxmaq üçün kəşfiyyat xarakterli axtarışlar edirlər. Onlar hansı ki böyük itlər girə bilmədiyi yerlərdə o itlər zavalın, uçqunun altına girir, hətta onlar üstündə daşıyıcı olaraq kameralar daşıya bilir, sanitar ləvazimatlar, hansı ki orada olan yaralıya ilkin bəli, yardım göstərmək üçün, psixoloji yardım göstərə bilir, rabitə vasitəsini çatdıra bilir yaralıya. Yəni, bu kimi itlərdən istifadə olunur. Ötən dəfə bizim studiyada gətirdiniz digər cins it başqa cins idi. Bəli, o spaniel, rus kulası idi. O da ki, hansı ki, o sanitar iti idi. Sanitar iti idi. Hətta yadımdadırsa, siz demişdiniz, həmin it elə o ərəfədə zəlzələ baş vermişdi. O zaman istifadə eləmişdiniz onun köməkliyi ilə. Bəli, biz istifadə eləyirik. Bəli, bizim bir çox itlərimiz, insan canlı insanlar. Biz Türkiyədə, hansı ki, 2011-ci ildə Van vilayətində zəlzələ olmuşdu. Həmin orada bizim kinoloji xidmətinin itləri yaxından iştirak eləmişdilər və bir çox insanın, canlı insanların tapılmasında və cəsədlərin tapılmasında yəni çox köməklər olmuş. Neçə yaşından etibarən artıq itlərin əhəlləşdirməsi başlayır? Başlayır. Artıq biz 7 ayından itləri əhəlləşdirmə, yəni biz təlim deyirik. Təlimə. Biz artıq 2 ayından biz onu əhəlləşdirmə, yəni təliminə başlayırıq. Burada onun tərbiyəsidir, onun sosiallaşma. Yəni sosiallaşma, bax, belə səhnələrə it, yəqin ki, belə deyim də, idarədən çıxandan sonra maşın səslərinə, uçqun dağıntı ərazilərinə,
dayanacaqlara, aeroportlara aparılır və bu ərazilərin, yəni bu səsküylərə öyrədilir. Həmin müddətlə yanaşı itin artıq təlimi, itin itayət təlimi sahibinə komandalarını yerinə yetirməyi, bu kimi təlimlər artıq həmin prosesdə yekunlaşır. Bundan sonra tam təlimlənmiş it xüsusi təlimə yönəldilir. Xüsusi təlimdə isə onu hansı biz istiqamətə, insanın axtarışı, partlayıcı maddənin axtarışı, cəsədin axtarışı bu istiqamətlərə yönəldirik. Bu filin ilk canlı efiridir, yoxsa bizdən əvvəl bəli, ilk canlı efiridir. İlk dəfə fil. İlk dəfə. Bəli. Yəni, biz olunur ki, filin ilk canlı efiri studiyada kameralar, hələ kamera arxasında işləyən bizim heyət var, operator, rejissor heyəti. Bəli, bizim operatorumuzla dostlaşıb. Biz, mən bəli, operatorumuzla müşahidə eləyirəm. Mənə maraqlıdır, istənilən peşədə müəyyən təcrübədən, illərdən sonra təqaüdə çıxmaq var. Bəs itlərdə var mı müəyyən yaş dövrəsi sonra artıq çətin işlərdə kömək etmək bacarığı gedir? Bizdə itlər, yəni adətən, yəni itin orta yaş hesabı götürülür 10-12 yaşa qədər yaş. Və hətta bizdə 13 yaşa qədər xidməti, yəni işini aparan itlərimiz olub, yəni partlayıcı maddə axtaran itimiz var idi, 13 yaşına qədər xidmətdə bizə daimi, yəni yaxından kömək edir. Sonra yəni ki, o da müəyyən yaşdan sonra? Müəyyən yaşdan sonra artıq biz itləri, yəni kiçik orada bizim hansı ki damazlıq itlərimiz var, müəyyən damazlıq sahəsinə veririk və onlardan. Biz təşəkkür edirik sizə. Sabahınız bir daxil olsun. Çox sağ olun, studiyamıza gəldiniz. Sağ olun, biz təşəkkür edirik. Minnətdarıq və fili də studiyamıza gətirdiyinizə görə ayrıca təşəkkür edirik. Balaca dostumuzdan da tanış olduq. Uğurlar sizin fəaliyyətinizdə. ATV Səhər isə qısa fasilədən sonra yenidən davam edəcək. Xəbərlərin saat 9-u olan buraxılışı ilə qarşınızdayıq. Prezident İlham Əliyev Rusiya Federasiyası Elmlər Akademiyasının prezidenti Aleksandr Sergeyevi qəbul edib, qırılan elmi əlaqələrin yenidən bərpa edilməsinin zəruri olduğunu bildirən qonaq səfərinin əsas məqsədinin bundan ibarət olduğunu diqqətə çatdırıb. Dövlət başçısı elm sahəsində əvvəllər mövcud olan əlaqələrin hazırki dövr və gələcəkdə əməkdaşlığın inkişaf etdirilməsi üçün yaxşı əsas yaratdığını və bu səfərin ölkələrimiz arasında elmi əməkdaşlığın inkişafı eləcə də konkret addımların atılması öz tövbəsini verəcəyinə əminliyini ifadə edib. Prezident İlham Əliyev Sabunçu Dəmir Yolu Vağzalı kompleksinin açılışında iştirak edib, yeni inşa edilən Bakı Sərnişin Sabunçu Dəmir Yolu xətti üzrə görülən işlərlə tanış olub. Dövlət başçısı əvvəlcə qəsəbə sakinləri ilə görüşüb, söhbət edib. Hoş geldiniz bizim Sabunçu qəsəbəsinə. Bugün burada dəmir yol, möhtəşəm dəmir yol vağzalının açılışı hamısı sizin sayənizdədir. Sağ olun, mən də çox şadam ki, bugün gözəl vağzal kompleksi istifadə verilir. Çox gözəl binadır və bu bina bir də onu göstərir ki, binanın tikintisi ki, hər bir qəsəbənin problemləri diqqət mərkəzidir. Bax, yeni vaqonlar alınıb, dünyanın ən qabaqcıl şirkətlərinin birinin istehsalı olan və bundan sonra gediş-gəliş çox rahat olacaq. Sizdə işləriniz edin. Sağ olun. Hansı məsələlər var ki, həllini gözləyən, bu gün hələ həll olunmamış? Bax, adi bir qəsəbədə belə bir deməli inşa olunmuş vağzal, əlbəttə ki, bu çox gözəldir. Qəsəbə sakiniyəm, yəni 70 ilə yaxın burada yaşayıram. Ancaq belə bir möhtəşəm bir məsələn, nə baxsa belə bir şey inşa olunacağı haqqında heç ağlımıza da gəlməzdi. Çalışırıq ki, maksimum nə mümkünsə edək ki, İnsanlar daha da yaxşı yaşasınlar, maddi rifah artsın, dolanışıq daha yaxşı olsun. Ona görə bu istiqamətdə bundan sonra da addımlar atılacaq. Pensiyalar, əmək haqları, müavinətlər, bunların artırılması gündəlikdə duran məsələlərdən biridir. Sonra Prezident İlham Əliyev yaxınlıqdakı mağazaya gəlib, alıcılar və satıcılarla söhbət edib. Necəsiniz? Sağ olun, Allah razı olsun. Allah dövlətinizdən razı olsun. Amin Allah. Allah sizi qorusun, cənab prezident. Biz sizə fəxr edirik. Biz Qarabağ qaziləri sizə fəxr edirik. Sizə ürəyim qurban. Cəmi bu işçilərlə bərabər Allah sizi qorusun. Siz çox gözəl insansınız. Bizim dövlətimiz çox yaxşı dövlətdir. Çünki hər yerdə əmn amansızlıqdır. Ham qayğımızı çəkir. Çox sağ olun, Allah razı olsun. Amin Allah, Allah sizə dəyməsin. Ticarət necə gedir? Çox güzel, sağ olun, Allah razı olsun. Yerli malların tərkibi nə qədərdir? Atılan mallar var. 90%. 90%. Daha sonra Prezident İlham Əliyev yenidən inşa edilən Bakı Sərnişin Sabunçu Dəmir Yolu ilə tanış olub. Layihənin tərkib hissəsi olan Sabunçu Dəmir Yolu vağzalı tamamilə yenidən qurulub. İnşasına ötən ilin iyununda başlanılan 3 mərtəbəli binanın ümumi sahəsi 4,1000 kvadrat metrdir.
Layihəyə əsasən Bakı dairəvi dəmir yolu xətti üzrə görülən işlərin davamı olaraq Məmmədli kəndində uzunluğu 17 metr olan yeraltı avtomobil keçidi, həmçinin Kürdəxanı kəndində uzunluqları 22 metr olan yeraltı avtomobil və yerüstü piyada keçidləri tikilib. Stansiyadakı 3 dəmir yolu xətti tamamilə yenidən qurulub. Sonra Prezident İlham Əliyev Bakı sərnişin Sabunçu dəmir yolu xətti üzrə görülən işlərlə tanış olmaq üçün qatarla Bakı dəmir yolu vağzalına yola düşüb. Qeyd edilib ki, bu marşrut üzrə dəmir yolu xəttinin uzunluğu bir istiqaməti üzrə 13,5 kilometrdir. Bakı sərnişin Sabunçu dəmir yolu xətti üzərindəki Bakı Xanov, Köroğlu, Keşlə və Nərmanov dayanacaqları tamamilə yenidən qurulub. Dövlət başçısı Bakı Xanov dayanacağında yaradılan şəraitlə də tanış olub. Dayanacağın ümumi sayısı 7000 kvadrat metrdir. Burada 2 turniket binası və platforma tikilib. Bakı sərnişin Sabunçu dəmir yolu xətti üzərində yerləşən Köroğlu dayanacağının ümumi sahəsi isə 15000 kvadrat metrdir. Dayanacaqda 2 turniket binası inşa edilib, 17 turniket müasir işıqlandırma dirəkləri, oturacaqlar quraşdırılıb. Sonra Prezident İlham Əliyev Keşlə dayanacağında yaradılan şəraitlə tanış olub. Diqqətə çatdırılıb ki, Nərmanov stansiyasının binası da əsaslı təmir edilib. Platformalar və buradakı yerüstü piyada keçidi yenidən qurulub. Prezident İlham Əliyevin görülən işlərlə tanışlığı Bakı dəmir yolu vağzalında başa çatıb. Birinci vitse-prezident Mehriban Əliyeva və Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva Sabunçu rayonunun Kürdəxanı qəsəbəsində Hüseynbala Ağaverdiyev adlı 113 saylı tam orta məktəbdə olublar. Qəsəbədə 6000 nəfər əhalinin yaşadığı məktəbin 2 korpusdan ibarət olduğu haqqında məlumat verilib. 2320 nəfər şagirdin təhsil aldığı məktəbdə müvafiq təmir bərpa işlərinin aparılmasına dair birinci vitse-prezident göstəriş verib. Sonra birinci vitse-prezident Mehriban Əliyeva və Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva Kürdəxanı qəsəbəsinin sakini Telman Əliyevin ailəsində qonaq olublar. Telman Əliyevin ailəsi ilə görüşdə Mehriban Əliyeva bildirdi ki, qəsəbənin sosial-iqtisadi inkişafı, iş yerlərinin yaradılması istiqamətində işlər bundan sonra da davam etdiriləcək. Prezident sahibkarlıq sahəsində aparılan yoxlamaların dayandırılması ilə bağlı qanuna dəyişiklik təklif edib. Təklif edilən dəyişikliyə əsasən yanğın nəzarəti təhlükə potensiallı obyektlərin və dağ mədən sahələrinin təhlükəsiz istismarına nəzarət, tikintiyə dövlət nəzarəti və radiasiya təhlükəsizliyinə nəzarət sahəsində yoxlamaların aparılmasına tətbiq edilən məhdudiyyət aradan qaldırılsın. Qeyd edək ki, hazırda qüvvədə olan qanuna əsasən ölkədə sahibkarlıq sahəsində aparılan yoxlamalar 2021-ci ilin yanvarın 1-inədək dayandırılıb. Qeyd eləmək lazımdır ki, cənab prezidentin fərmanı ilə çox mənzilli binaların istismara qəbulu ilə bağlı fərman verilmişdir və bu tələb edir ki, Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumları yoxlamaları həyata keçirə bilsinlər. Əks halda həmin binaların istismarı ilə bağlı belə deyək də müəyyən çətinlik yarana bilər. Ordumuzun geniş miqyaslı təlimləri davam edir. Təlimlərin növbəti mərhələsində qoşunların və idarə etmə məntəqələrinin əməliyyat təyinatı rayonlarına yerləşməsi, zərbə qruplaşmalarının yaradılması və müəyyən olmuş istiqamətlərdə tətbiqinə hazır olması, həmçinin cəbhə və orda aviasiyasının ehtiyat aerodromlarına köçürülməsi, eləcə də raket və artilleriya qoşunlarının ehtiyat atəş və start mövqelərinə çıxarılması icra olunub. Qeyd edək ki, mayın 24-nədək davam edəcək təlimlərə 10000 ədək şəxsi heyət, 150 tank və digər zirehli texnika, 200 ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, yaylım atəşli reaktiv sistemləri və minaatan 35 təyyarə və helikopter cəlb olunub. Bakı Şəhər İcra Hakimiyyəti mayın 25-dən 31-ədək Targoviya yerli sakinlərin buraxılmayacağı ilə bağlı yayılan xəbərə münasibət bildirib. Bakı Şəhər İcra Hakimiyyəti mətbuat katibi İsrafil Kərimov bu barədə jurnalistlərə açıqlama verib. Bakı Şəhər İcra Hakimiyyəti adından bəyan edirəm ki, bu məlumat həqiqətə uyğun deyildir. Şəbəkə xarakterli təxribatdır. Belə bir məlumat heç bir kəs tərəfindən yayılmayıb və həqiqətə uyğun deyildir. Həmin gün qeyd olunan günlər ərzində ölkəmizi böyük bir idman yarışı gözləyir. Çox böyük bir sayda turistlər Bakı şəhərinə gələcəklər və həmin günü hər hansı bir məhdudiyyət qoyulması mümkün deyildir və bu düzgün deyildir. UEFA Avropa Liqasının əfsanəvi kuboku Gəncədən sonra Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndinə gətirilib. Kubokla şəkil çəkdirmək istəyən kənd sakinləri və futbol azarkeşləri üçün Qayıdış parkında şəkil zonası, Qarabağ klubu və Azərbaycan millisinin üzvü Qara Qarayevli avtoqraf sessiyası təşkil olunub. Thank you.
Bugün Avropa Liqası Kuboku ilə tanışlıq çərçivəsində Cocuq Mərcanlıdayıq. Gün ərzində sakinlərin Kubokla yaxından tanış olmaq imkanları olacaq. Həmçinin yerli sakinlər üçün əyləncə proqramı təşkil olunubdur. Milli komandamızın üzvü Qara Qarayev də tədbirdə iştirak edir. Bu tədbirləri xüsusilə də Qarabağda bu tədbirlərin qeyd olunması bizim üçün bir idmançı kimi, bir vətəndaş kimi bizi sevindirir, bizi qürurlandırır və bundan sonraki yaşantımızda, idman kariyeramızda da çalışacağıq ki, bu tədbirlərə ev sahibliyi eləyə bilək. Dünya ölkələrində baş verən ən son yeniliklərlə davam edirik. İranla müharibə olmayacaq. Bunu Amerika Birləşmiş Ştatlarının müdafiə naziri vəzifəsini yerinə yetirən Patrick Shanahan İranla Birləşmiş Ştatlar arasında yaranmış gərginliyə münasibət bildirərkən deyib. Pentagon rəhbəri əmin edib ki, ölkəsinin İranla müharibə etmək planı yoxdur. RIA Novosti-nin verdiyi xəbərə görə bununla belə müdafiə naziri vəzifəsini icra edən Shanahan Amerika Birləşmiş Ştatlarının yaxın şərqdəki maraqlarını sona qədər qoruyacağını deyib. Rusiya prezidenti Vladimir Putin, Fransalı həmkarı Emmanuel Macron və Almaniya kansleri Angela Merkel ilə telefon əlaqəsi yaradıb. Rusiya telekanallarının verdiyi məlumata görə Putin hər iki ölkə rəsmisi ilə Ukraynadakı siyasi vəziyyəti müzakirə edib. Ukraynanın keçmiş dövlət başçısını tənqid edən Kreml rəhbəri Ukraynadakı hazırki vəziyyəti Petro Poroshenkonun yer etdiyi uğursuz siyasətin nəticələri adlandırıb. Böyük Britaniyanın baş naziri Tereza May deputatlara Brexit müqaviləsinə razılıq verəcəkləri halda ikinci referendum keçiriləcəyini açıqlayıb. Baş nazir düzəlişlər edilmiş yeni Brexit müqaviləsini iyun ayında parlamentdə səs verməyə qoyacaq. Böyük Britaniyanın Avropa İttifaqından ayrılmasını nəzərdə tutan müqavilə qəbul edilsə, o yeni referendumun keçirilməsi üçün də səs vermə olacağını bildirib. Tereza May Brexit müddətinin İngiltərə siyasətinə zərər verdiyini və başqa sahələrdə irəliyə getməsinə mane olduğunu söyləyib. Suriyada vəziyyət getdikcə nəzarətdən çıxır. Ötən gün bu ölkədəki Həyat Təxrir Əşşam qruplaşması Suriya ordusunun mövqelərinə hücum edib. Bu barədə Suriyada düşmən tərəflərin barışdırılması üzrə Rusiya mərkəzinin rəhbəri general-mayor Viktor Kupçiş bildirib. Onun sözlərinə görə silahlar bir neçə dəfə Suriya ordusuna aviazərbələr endirsələr də cavab atəşi nəticəsində geri çəkilməli olublar. Hazırda hücumun həyata keçirildiyi istiqamətdə Suriya qoşunlarının cəmləşdirilməsi həyata keçirilir. Qarşıdakı günlərdə ordunun geniş miqyaslı əməliyyatlar həyata keçirə bilər. Gələcəyi qeyd olunub. Nigeriyanın şimalındakı Katsin əyalətində silahlılar 30-a yaxın sakini qətlə yetiriblər. Bu barədə Channel TV telekanalı xəbər yayıb. Silahlılar müxtəlif qəsəbə və kəndlərə soxularaq dinc insanlara divan tutublar. Onlar sakinlərə qətlə yetirdikdən sonra meşəliklərdə gizləniblər. Hazırda Nigeriya ordusu silahlıların zərərsizləşdirilməsi üçün əraziyə əlavə hərbi birliklər göndəriblər. Keçən həftənin sonundan Kanadanın Alberta əyalətinin şimalında başlayan meşə yanğınlarını ram etmək mümkün olmayıb. Bununla əlaqədar ən yüksək çətinlik kateqoriyası olan 6-cı kateqoriya elan olunub. Hazırda yanğın 69 min hektar ərazini əhatə edir. Bölgədə 100-dən artıq yanğın söndürən avtomobil, 24 helikopter, 3 təyyarə və yerüstü texnikalar fasiləsiz olaraq çalışır. Alovun yaşayış məntəqələrinə doğru hərəkətinin qarşısının alınması üçün isə işlər görülür. Sırada isə hava haqqında, məzənin haqqında məlumatdır. Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur, 1 avro 1 manat 89 qəpiyə, 1 ingilis funtu 2 manat 16 qəpiyə, 1 türk lirəsi 28 qəpiyə, 10 rus rublu isə 26 qəpiyə bərabərdir. Azerlite markalı neftin 1 bareli 75 dollar 53 sentə, qızılın 1 unsiyası 2168 manat 64 qəpiyə, gümüşün 1 unsiyası isə 24 manat 54 qəpiyədir. ATV Səhər davam edir və hər buraxılışımızda olduğu üçün biz qonşu studiyada çalışan həmkarlarımız və radioda işləyən dostlarla 106.3 FM-dəki dostlarımızla bağlantı quracağıq. Hər gün olduğu sabahınız xeyir olsun dostlar. Sabahınız xeyir olsun. Xoş gördük, xoş eşitdik sizi. Necəsiz Raqif və Emin bəy? Həmişə olduğu kimi yaxşıyıq, amma sizi gördük ürəyimiz, könlümüz bir qədər də açıldı. Qarşılıqlıdır. Biz də sizi gördük, çox sevindik. Dostlar, nələr var sizdə bu gün, nə yenilikləriniz var? Əvvəlcə icazə verin Hövsan əhlinə çatdırım ki, bu gün onlarda gün ərzində su olmayacaq. Yəni bilirəm ki, baxırlar, sonra deyəcək ki, Raqif niyə demədi bizə? Raqif elə dedin, dedim yəqin nəsə belə xoş xəbər verəcəksən. Elə yəni, əvvəlcədən bunu bilsələr, bu onlar üçün xoş xəbərdir. Hansı mövzular sizdə müzakirə olacaq bugün? Bizdə mövzular var. Bax, belə ki, də cütlüyün bir-birinə müraciəti, xüsusilə də kişilərin xanımlara müraciəti. Necə gözəl? Əla mövzudur. Gözəl. Məsəl üçün, Pərvin, ən əzizlənmiş formada necə sənə müraciət ediblər indiyə qədər ki, xoşuva gəlib?
Bəlkə də indi efirdən demək istəmirsən, amma desən yaxşı olardı. Çox maraqlı cavab. Sən ana uşağı yönləndirmədə. Bax, misal üçün Çində kişilərin böyük əksəriyyəti xanımlara batan balığım deyirlər. Hə. Deyir, ay mənim batan balığım. Yaponiyada isə, Yaponiyada misal üçün yaponlar çox xoşlayırlar xanımlarına ilan deyərək müraciət etməyə deyirlər. Ay Rakif, mənim ilanım misal. Ən real yaponlar müraciət edir yeri gəlmişkən. Rakif, sənə necə ən əziz əzlənmiş belə deyək formada necə müraciət olub sənə evdə? Mənə. Bəli. Mənə nə bilim Ragolya deyiblər, nə bilim Rago deyiblər. Maraqlıdır, maraqlı. Amma adla əlaqəli olub. Adla əlaqəli təbii ki. Bəli. Bax adla əlaqəli mən onu deyə bilərəm ki, mənim adımı çox vaxt səhv salıb Pərvanə deyirlər. Bilmirəm niyə görə. Yəni çox da yaxın tanımayanlar. Pərvin yox. Yox, Pərvin, sən kompleksləri qoy kənara. Əzizim, balam, şirinim falan belə şeylər. Mən açıq deyim Raqib, burada bir mənə çox vaxt dostlar və ya yaxınlar Sənanka deyirlər, amma biraz bu başqa variantdır. Mənim xoşuma gəlməzdi. Mən də razıyam, razıyam. Hə, eləsi var ki, məsələn bizim həmkarlarımızdan biri Elşən, hamı ona Elişko deyirdi də. Bəli. Elişko da biraz fikirləşirsən ki, bu qıza daha yaxın müraciətə oxşuyur. Yəni bax bu biz bundan danışacağıq əlbəttə dünyada nə necədir. Bu öz yerində atalar və oğullar rubrikasında əlbəttə ki bu gün yenə biz daha iki belə deyək də şəxsiyyəti qarşılaşdıracağıq. Çingiz xan və onun oğlunu. Bir də ki bizim növbəti rubrikamız təsbehlə bağlıdır. Bu belə adətdir. Çox maraqlı, mistik, eyni zamanda müxtəlif dillərdə hətta eyni hərflərin belə deyək də sintezindən əmələ gələn söz və təsbehə belə deyək də biz həm müqəddəs tərəfdən yanaşırıq, amma bəzən görürsən ki, kimsə onu təyinatına görə düzgün olmayan formada istifadə edir. Biraz elə bir sanki onun o dəyərini itirir. Onu da deyəcəyik. Bax, bütün bunlarla bağlı irəliləyən dəqiqələrdə bizi dinləməyə dəyər. Sizdə bəs nə olacaq? Bizim isə qonağımız var Asan Xidmətdən. Çox maraqlı suallarımız hazırlamışıq. Yəni Asan Xidmət bilirsiniz ki, insanların artıq sevilən və seçilən bir quruma çevrilib. Əksər sənədləri məhz bu asanda rahatlıqla əldə etmək olar. Biz sizə uğurlu efir arzulayırıq dostlar. Sizə də o cümlədən sağ olun. Təşəkkür edirik. Uğurlar. Uğurlar sizə. Mümkün qədər. Biz isə tamaşaçılarımız davam edirik. Qısa reklam fasiləmiz olacaq və dərhal sonra studiyada qonağımızı sizə təqdim edəcək. ATV Səhər davam edir. Nəqliyyat vasitələrinin texniki baxışdan keçirilməsi yol hərəkətinin təhlükəsizliyinə xidmət edir. Qanunvericiliklə müəyyən olunan qrafika əsasən xarici ölkələrdə istehsal olunan minik nəqliyyat vasitələri 1 may 31 iyul aralığında texniki baxışa cəlb edilməlidir. Minik avtomobilləri istehsal olunduğu vaxtdan hesablanmaqla müvafiq olaraq 5-ci, 7-ci, 9-cu, 11-ci ilində, yəni 2 ildən bir və bundan sonraki müddətdə hər il texniki baxışdan keçirilməlidir. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi texniki baxışla bağlı sürücülərə müraciət edib. Avtomobilini texniki baxışdan keçirməyən fiziki şəxslərə 50 manat, vəzifəli şəxslərə 100 manat, hüquqi şəxslərə isə 300 manat məbləğində cərimə tətbiq olunacaq. Texniki baxışın dövlət rüsumu isə 20 manatdır. Nəqliyyat vasitələrinin texniki baxışdan keçirilməsi ilə bağlı tam şərait yaradılıb. Son qanunvericilikdə edilən dəyişiklik əsasında hər bir nəqliyyat vasitəsinin sürücüsü texniki baxışdan keçmə müddəti unutmamalıdır və bu müddətə qədər texniki baxışdan keçməyi təmin etməlidir. Əks halda bu müddət keçirsə, 20 gün ərzində həmin nəqliyyat vasitəsinin sürücüsü avtomatik olaraq texniki vasitələrin göstəriciləri əsasında aşkarlanır və elektron qərar qəbul edilməklə cərimələnir. Bakıda sərnişin daşımaya dair təsdiq edilən tələblər toplusunda avtobuslarda sürətin məhdudlaşdırılması da öz əksini tapıb. Mütəxəssislər deyir ki, bununla da ictimai nəqliyyatda ən narahat doğuran məsələlərdən sayılan daha bir məsələ öz həllini tapacaq. Yüksək sürət həddi istənilən hallarda bizim yollarda gərginliyə səbəb olurdusa, qəza şəraitinə gətirib çıxarırdısa, sürət həddi cihazlarının işə salınması, yəni sürət həddinə limit tətbiq olunması xoşagəlməz halları aradan qaldırır. Avtobusların iştirakı ilə baş verən qəzaların sayını azalda bilər. Şəhər içərisində istismar olunan avtobuslarda, hansı ki Baku Bas və yeni gələn avtobuslardır ki, onlara səhv etmirəmsə Bakı Nəqliyyat Agentliyi tərəfindən sahibkarlara GPS quraşdırılması göstərişi verilib. Bütün avtobuslar ümumiyyətlə GPS-li olmalıdırlar. Bir, avtobusun yerini bilmək üçün. İki, onun hansı sürətdə hərəkət etməsi üçün. Yük avtomobillərində, artıq müasir yük avtomobillərində hərəkət sürət limitini müəyyənləşdirən cihazlar var və artıq Baku Basda da bu cihazlardan tətbiq olunmağa başlayıb. Yəni artıq
avtobus istəsə belə, sürücüsü istəsə belə qaz verib hərəkət sürətini aşa bilməz. Yeni gələcək avtobuslarda çox güman ki, bu sürət limiti və GPS tətbiq olunandan sonra artıq daha təhlükəsiz şəhər nəqliyyatına malik olmuş olacaq. Dost konsepsiyası təkcə dost mərkəzlərinə, əyani müraciət edənlərə deyil, həmçinin müxtəlif kateqoriyalı imtiyazlı şəxslərə səyyar xidmətlərinin göstərilməsini nəzərdə tutur. Eyni zamanda dost mərkəzinin onlayn xidmətlər bazası da mütəmadi olaraq genişləndiriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya şəbəkəsindən bildirilib ki, dost konsepsiyası üzrə yol xəritəsində dost mərkəzlərində göstəriləcək 126 xidmətin 91-nin elektronlaşması nəzərdə tutulub. Dost layihəsinin icrasına başlandığı ötən 9 ayda bu xidmətlərdən 20-dən çoxu elektronlaşdırılıb. Növbəti 2 ildə digərlərinin də elektronlaşdırılması təmin olacaq. Nəticədə onlayn platformada geniş dost xidmətləri sistemi qurulacaq. Onu da bildirək ki, gələn ildən Respublikamızın regionlarında da dost mərkəzləri şəbəkəsinin qurulmasına başlanacaq. Bəli, dost mərkəzlərdən danışdıq. Azərbaycan brendi olan Asan xidmətdən danışacaq indi. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi tərəfindən yaradılan Asan xidmət mərkəzləri demək olar ki, Respublikanın hər bir bölgəsində artıq fəaliyyət göstərir. İnsanlar üçün bugün bu mərkəzlərdə təqdim olunan xidmətin növlərinin genişləndirilməsi çox maraq doğuran məsələdir. Bəs görəsən, mərkəzlərdə təqdim olunan xidmətlərin sayı artacaqmı? Daha hansı bölgələrimizdə yeni mərkəzlər istifadəyə veriləcək? Suallarımızı studiyamızın qonağı olan Asan xidmətin nümayəndəsi Sona Tağıyev cavablandıracaq. Sona xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiniz? Yaxşı, çox sağ olun. Mən ATV izləyicilərini və sizi bir daha salamlıram. Dəvətə görə təşəkkür edirəm. Təşəkkür edirik biz sizə. Sona xanım, ilk Asan xidmət mərkəzi belə deyək, yarandı 2013-cü ildən. O gündən bu indiki zamana qədər neçə mərkəz istifadəyə verilib? Deməli, Asan xidmət mərkəzləri bildiyiniz kimi 2012-ci ildə Cənab Prezident İlham Əliyevin şəxsi təşəbbüsü ilə yaradılmış bir qurumdur, yenilikdir. Demək olar ki, dövlət xidmətləri sahəsində yeni nəfəs hesab oluna bilən bir qurum oldu Asan xidmət. Və artıq bugün Asan xidmət mərkəzlərinin sayı 15-dir. 15 Asan xidmət mərkəzi var, həm Bakıda 5 olmaqla, onu isə bölgələrimizdədir. Bölgələrdə sadalaya bilərəm hansı mərkəzlərdir. Deməli, bölgələrimizdə Sumqayıt, Gəncə, Bərdə, Sabirabad, Masallı, Qəbələ, Mingəçevir, İmişli, Quba və Şəkidədir. Bölgələrimizdə olan asan xidmət mərkəzlərindən yanaşı bizim xidmətlərimiz Bakıda da göstərilir, amma yeniliklər hansı mərkəzlər olacaq? Bununla bağlı da yəqin ki, irəli dəqiqələrdə söhbət aparacaq. Sualımız olacaq, narahat olmayın. Ümumiyyətlə, maraqlıdır. Gələcəkdə asan xidmət onsuz da çox böyük bir sahəni əhatə edir. Daha yeni hansı xidmətləri üçün biz asan xidmətə müraciət edə biləcəyik? Çox yaxşı sualdır. Belə deyim ki, ilk xidmətə başlayanda asan xidmətdə cəmi 23 növ xidmət var idi. Daha doğrusu 23 xidmət göstərilirdi. Amma indi hazırda asan xidmət mərkəzində 12 dövlət orqanı tərəfindən 320-dən çox xidmət göstərilir. Və bu xidmət həm dövlət orqanı, həm özəl müəssisə təşkilatlar hər birini əhatə edir xidmətlərini. Yeni xidmətlərimiz daim təklif olunur vətəndaşlara. Onlar belə deyim də həm cənab prezidentin sərəncamı əsasında bizə verilmiş xidmətlər, eyni zamanda özəl müəssisə və təşkilatlar tərəfindən göstərilən xidmətlər təşkil edəcək. Gələcəkdə hansılar olacaq? Təbii ki, bu bizim fəaliyyəti izləyib xəbərdar olmaq lazımdır növbəti mərhələlərdə. Ümumiyyətlə, artıq biz məlumat verir asan xidmət haqqında, ümumiyyətlə, asan xidmət yarandığı gündən öz adını doğruldu. Bütün sahələrdə, belə deyim, müraciət etdiyimiz hər hansı bir sənəd alışı, təqdimat zamanı bizim işlərimiz demək olar ki, asanlaşdı. Və ötən ay idi, səhv etmirəmsə, Bərdədə artıq 29 milyonuncu müraciət oldu asan mərkəzdə. Ötən ay yox, elə bu ay. Bu ay idi. Ötən həftədir, bəli. Bəli, 29 milyonuncu müraciət qeydə alındı. Bu müraciət Bərdədə vurğuladınız, düz vurğuladınız ki, Bərdədə qeydə alındı və Bərdə sakini Elcan Həsənli Asan Xidmət Mərkəzinə müraciət eləmişdi. Xidmətdən yararlandıqdan sonra artıq o məlum oldu ki, 29 milyonuncu vətəndaş müraciətinin sahibi olub. Əslində bizə həmişə sual verirdilər ki, 10 milyon əhalidir. Necə 29 milyon, necə 28 qeydə alırsınız bunları? İlk mərhələlərdə çox təəccüblənirdi vətəndaşlarımız və suallar verirdilər ki, rəqəmi səhv yazmışsınız, düzəldin. Hətta belə iradlar da olurdu. Və artıq biz izah etməyə başladıq ki, bu 29 milyon
o deməkdir ki, hər hansı bir vətəndaşımız bir neçə dəfə müraciət edib Asan xidmətə. Bilirsiniz, əgər bu müraciət də təkrarlanırsa, bu deməkdir ki, artıq vətəndaşların bizə rəğbətinin, etimadının belə deyək də ən yüksək göstəricisidir. Gəlinirsə, xidmət alınırsa, razılıq alınırsa və artıq bu 29 milyon növbəti mərhələdə 30 milyon bax belə sayı artacaq və bu da bizim təbii ki, Asan xidmətin uğurudur. Ən çox hansı müraciətlər olur? Yəni hansı xidmətlə bağlı müraciətlər olur? Ən çox müraciətlər şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumvətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrindən bağlı, notariat fəaliyyətləri, nigahın qeydə alınması, xeyir işlər. Bunlarla bağlı daha çox müraciətlər qeydə alınır. Sizdə həm də çağrı mərkəzi fəaliyyət göstərir. Var mı məlumatlar, statistik gün ərzində çağrı mərkəzinə nə qədər müraciət olunur? Bəli, əlbəttə var. Bilirsiniz, dövlət xidmətləri ilə bağlı məlumatlandırmanı Asan xidmət əsas vəzifələrindən biridir ki, həyata keçirsin. Yəni, göstərilən xidmətlərdir, onunla bağlı rüsumlardır, hansı sənədlər lazımdır. Bunlarla bağlı mütəmadi olaraq 108 çağrı mərkəzi məlumatlandırma həyata keçirir və 108 çağrı mərkəzinə gündəlik 5000 müraciət daxil olur. Çağrı mərkəzinə gündəlik 5000 zəng olur. Bəli, bəli. Və onu da deyim ki, artıq 3 milyondan çox zəng qeydə alınıbdır çağrı mərkəzinə və çağrı mərkəzinin əsas üstünlüklərindən biri də ondan ibarətdir ki, çağrı mərkəzinə istənilən respublikamızın istənilən regionundan stasionar telefonlar vasitəsilə ödənişsiz olaraq zəng edib xidmətlərdən yararlana bilərlər. Hətta iş qrafikindən kənarda, məsəl üçün belə deyim də, bazar ertəsindən cümə gününədək səhər saat 9-dan saat 6-yədək xidmət göstərirsə, 18-ədək xidmət göstərirsə, həftə sonu bu 6-cı gün nəzərdə tutulur saat 9-dan 1-ə qədər. Amma qeyri iş saatları desəz ki, necə ola bilər, mənim məlumata ehtiyacım varsa əgər, bu tam avtomatlaşdırılmış rejimdə olur. Yəni, avtomat rejimində çağrı mərkəzi sizə bütün xidmətləri detalına kimi sadalayıb deyə bilər. Təbii ki, burada biraz interaktiv olmaq lazımdır. Həmin o düyməciklərdən istifadə edib, bəli, xidmətin məlumatlandırmasını tam şəkildə bugün 108 mərkəzi həyata keçirir. Bəs yaxın gələcəkdə Asan xidməti daha yeni hansı bölgələrdə, şəhərlərdə açılması planlaşdırılır? Yaxın gələcəkdə Asan xidmət mərkəzləri bu il ərzində əslində nəzərdə tutulub ki, Tovuzda, Ağcabədidə, Şamaxıda, Kürdəmirdə və Balakəndə açılsın. Və ötən ay cənab prezident İlham Əliyev sərəncam imzaladı və daha iki mərkəzin Bakıda açılması ilə bağlı idi bu. Bu deməkdir ki, artıq Bakıdakı mərkəzlərin sayı 7-yə çatır. Yeni mərkəzlərimizlə bağlı məlumat belədir. Biz Asan xidmət mərkəzlərinə müraciət edən işlə bağlı daha çox yəni sizin işçilərlə yanaşı könüllülərin də xidmətini görürük. Özdə danılmaz da onların əməyi orada. Açıldığı gündən ümumiyyətlə Asan xidmət mərkəzi könüllülərin əməyini belə deyək də onları dəvət edir. Bəli, bu onların gələcəkdəki karyeralarında nə kimi rol oynayır? Əslində bilirsiniz, mən özüm də gəncəm. Adətən bizə həmişə universitet vaxtında tələb olunan və öz aramızda danışdığımız təcrübə olub. Yəni əgər nəzər tərəfi öyrəniriksə, bunun praktik tərəfini eləməliyik. Asan xidmətdə belə bir, bu arada mən özüm də könüllü olmuşam, təcrübə keçmişəm. Asan xidmət mərkəzində belə bir detal var ki, siz tək bir qurumun yox, 12 dövlət qurumunun, özəl şirkətlərin, müəssisələrin xidmətlərini öyrənmiş olursunuz. Onların iş prosesini öyrənmiş olursunuz. Və Asanda könüllülük artıq 18 mindən çox gəncin birləşməsi deməkdir. Bugün onların statistikası bunu göstərir. Və Asan kadr portalı var ki, hansı ki siz master 1 səviyyəsində, əgər sırf işi öyrəndikdən sonra 2 ay ərzində könüllü müddətindən sonra master 2-də digər dövlət qurumlarında keçirsiniz təcrübəni. Yəni bir neçə pillələlidir. Hətta sonda yenə məsəl üçün bunları keçəndən sonra mən öz CV-mi harda yerləşdirə bilərəm, mən necə iş tapa bilərəm sualı da yaranırsa, bunun üçün də Asan kadr portalı var. Asan kadr portalında bizim könüllülərin CV-ləri yerləşdirilir, orada müəssisələr qeydiyyatdan keçib, orqanlar qeydiyyatdan keçib, dövlət orqanları və onlara əməkdaşlar lazım olanda bugün çox sevə-sevə Asan könüllülərini işlə təmin edirlər. Artıq Asan kadr vasitəsindən mindən çox könüllümüz işlə təmin olunublar. Və bu da onların təbii ki, fərdi inkişafında, karyera arasında çox vacib göstəricidir. Bizim indi qısa fasiləmiz olacaq, reklam fasiləsi. Sonra dərhal yenidən studiyada görüşürük. ATV Səhər davam edir və mən yenidən sizlərə qonağımızı təqdim etmək istəyərdim. Qonağımız isə Asan xidmətinin nümayəndəsi Sona Tağıyevadır. Sona xanım, bizim səyyar Asan xidmətimiz fəaliyyətini davam elətdirir. Hansı ərazilərdə səyyar avtobuslarımızı görə bilərik?
Çox sağ olun bu suala görə. Çox vacib bir məqama toxunmusunuz. Səhər Asan Xidmət bizim Asan Xidmət üçün çox önəmli fəaliyyətlərdən, istiqamətlərdən biridir. Bilirsiniz ki, Asan Xidmətin yerləşdiyi ərazilər var, hansı ki mərkəzləri nəzərdə tuturam, amma əhatə dairəsinə aid olmayan regionlar var. Bunları da əhatə etmək üçün 2013-cü ildə ilk dəfə 2 avtobusla Səhər Asan Xidmət fəaliyyətə başladı. Bu, dövlət xidmətlərinə innovativ bir yanaşma idi. Dövlət xidmətlərini bir növ vətəndaşa əl çatan etmək üçün onun qapısına kimi aparmaq, uzaqları bizim sloganımız belədir ki, yaxın etmək və dövlət xidmətlərini 10 avtobus bugünlərim, 10 avtobus və bir qatar vasitəsi ilə, səyyar asan qatar vasitəsi ilə regionlarda ilin hər bir günündə, belə deyim də, hər bir şəraitində, iqlim şəraitindən asılı olmayaraq, havadan asılı olmayaraq vətəndaşlarımıza təqdim eləyir. Bugün artıq səyyar asan xidmətə müraciət sayı 1 milyon 800 mindən çoxdur. Və onu da deyim ki, hazırda 11 məntəqədə səyyar asan xidmət fəaliyyətini davam elətdirir. Daha ətraflı məlumat almaq üçün hansı ərazilərdədir? Məsəl üçün, mən deyə bilərəm, Şabranda var, Xaçmazda var, Tovuzda var, Lənkəranda var və digərlər haqqında Bakıda, Binə qəsəbəsində, Xırdalanda, amma tam detallı ünvanları hardadır və hansı xidmətlər təqdim olunur, bunlar haqqında məlumat öyrənmək üçün Asan Qova saytına daxil ola bilər vətəndaşlarımız və yaxud da 108 çağrı mərkəzi ilə əlaqə saxlaya bilər. Bölgələri sadaladınız, bizim bəzi dağ kəndlərimiz var, ucqar yerlər var. Yəni bizim bu avtobuslar orada gedib çıxa bilirlər məsələn? Bu da çox gözəl sualdır. Deməli, o hansı ki dediyiniz ucqar ərazilərə bizim daha mini doblolarımız var, maşınlar var. Onlar yaxınlaşırlar əraziyə və o dediyiniz dağlıq ərazilərə qalxırlar və düz qapıda xidmət göstərib geri qayıdırlar. Nə gözəl. Asan xidmət xarici vətəndaşlara vizanın alınması köməkli göstərir. Gələcəkdə planda var mı artıq Azərbaycan vətəndaşlarına da vizanın alınmasında, yəni bizlərin xarici ölkələrə səfərində vizanın alınmasında bu xidmətdə Asan xidmətə bilirik, xidmətlər siyahısına daxil olunsun? Suala görə təşəkkür edirəm. Bilirsiniz ki, Asan Viza sistemi uğurlu layihələrdən biridir. Asan Viza ümumilikdə əcnəbi və vətəndaşlıq olmayan şəxslər üçün hazırda nəzərdə tutulub konsepsiya. Bilirsiniz ki, Asan Vizanın e-viza qova saytından və hava limanlarında yerindəcə ölkəmizə gəlmək üçün əcnəbilərə vizalar verilir. Hətta vizalar verildikdən sonra o hansı ki xaricilər, belə deyim də, əcnəbilər öz ölkələrindən geri qayıdanda onlardan sorğu götürülür. Onlar Asan Vizanın tezliyini, Asan Vizanın sadəliyini çox bəyənirlər və müsbət qarşılayırlar. Yəni bizə gələn reaksiyalar çox müsbət. Uğurlu bir layihə olduğu üçün də artıq Asan Viza 2.0 konsepsiyası fikirləşir və bu çox sevindirici bir haldır ki, Azərbaycan vətəndaşları üçündür. Yəni biz xarici ölkələrə gedəndə, dövlətdən, yəni kənara çıxanda, ölkədən kənara çıxanda hansı vizalar gərəklidirsə, həmin vizaları sırf bu sistem vasitəsilə ala biləcək gələcəkdə. Təşəkkür edirik. Çox sağ olun, Sonu xanım. Qonaq oldunuz. Mən sizə təşəkkür edirəm. Gününüz uğurlu olsun. Təşəkkür edirəm. Əziz dostlar, ATV səhər efir vaxtı sona çatır. Amma siz kanal dəyişmirsiniz, çünki ATV-nin maraqlı verilişləri davam edir. Necə ki, ATV səhərlə günə başladınız, əziz tamaşaçılar. ATV səhərin vaxtı bitsə də biz sizə çalışdıq ki, bu iki saat ərzində sizə bu studiyamızdakı pozitiv ab-havanı ötürə bilək və düşünürəm ki, ötürə də bildik, amma təşəbbüs sizdən asılı, əziz tamaşaçılar. Bax, bu ovqatı ilə gün boyunca da saxlamağa çalışın. Bunun üçün nə etmək lazımdır? ATV-ni mütləq izləyin, əziz tamaşaçılar. Sabahda, eyni saatda sabahınız xeyir deyəcəyik sizə, saat səhər 7:45-də. Hələlik isə biz sizlə sağollaşırıq, salamat qalın. Sabahımız xeyirli olsun.